Hər vaxtınız xeyir olsun. Gəldanış görüşünüzə gəldi. Bu dəqiqələrdən etibarən qaynar xətlərimiz aktivdir və belə deyək, buraxılışını edirik. İnşallah ki, bu ildə bizə düşərli oldu, təbii ki, ölkəmizə. Keçən il, bu il və bundan sonraki illər də düşərli olsun deyirik. Qonaqlarımız var, təbii ki, Mehriban xanım Zeynalova. Salamlayırıq, xoş gəlmişsiniz. Biz Dünya İctimai Birliyinin rəhbəridir, sınacağın rəhbəridir xanım. Xoş gördüyü, çoxdan da görmürdü, bugün artıq gördüyü. Danışacaq Vahid Əliyev, siz də salamlayırıq, xoş gəlmişsiniz. Mirzə Məlim, salamlayırıq, xoş gəlmişsiniz. Görünüz. Və çoxdan da refirlərdə olmayan, amma bugün gördük, üzümüz güldü. Çox insanların sevdiyi insan, Loğman Abdullayev, salamlayırıq, xoş gəlmişsiniz. Necəsiniz, götürün mikrofonu. Təşəkkür edirəm. Biz sizi həmişə tam başqa cür görmüşük, səhhətinizdə olan problemlər. Sağ olun, Amir bəy, bir saniyə sizə verirsə. İndi biz bura bir-birimizi tərifləyə yığışmamışıq, elin gözü tərəzidir. Mən bir çox layihələrə Mervan xan bilirlər, demək olar, hamımız müxtəlif kanallara çıxırıq. Allah hamısından razı olsun, hamısı da inkişaf mərhələsini keçir. Amma səni biz çox istəyirik. Təşəkkür. Tamam başqa yerim vardı ürəyimizdə. Mən səhətimlə bağlıydı gələ bilməməyim, özün də bilirsən ona görə. İndi bugün son, yenə tam sağalmamışam, amma bərpa olmamışam, amma indi... Necəsiniz, özünüz? Sağ olun, sağ olun. Biraz vaxtım oldu, elm işlərim vardı işlədiyim, bir neçə məqalə yazdım. Həm ziyarət, həm ticarətlə, həm də boş keçirmədim o... İndi yaxşısınız mı? Min şükür, yəni ruhən əla, amma ayaqda olan problem... Nədir konkret probleminiz? Məndə ayaqda amputasiya olub dizdən aşağı. Onu da sağ olsun dövlətimiz pulsuz. Yəni qrupa da verir, araba da verir, süni protez ayaq da verir yüksək səviyyədə. Məndə bir balaca digər variant çıxdı. Ona görə indi müvəqqəti onların verdiyi avadanlıqları istifadə edə bilmirəm. Yoxsa bizim qazilər var, dizdən yuxarı iki ayağı yox kəsilib. Elə protez qoyurlar ki, yeriyir, qaçır. Allah onlara da ömür versin, bütün qazilərimizə şəxil. Heç nəsə olunmur, yəni elmin kəbirliyi. Oğlan məlim, bu üzr istəyirəm, səhlənkarlıqdan mı oldu, yoxsa... Yox, yox, Amir bəy, şəkər xəstəliyində səhlənkarlıq olmur axı. Yəni, şəkər xəstəliyində bir nümunə oxuyuram, dünən Balqar yazısı həkim var. Deyir, ağza qanat çalmağından ətraf itirmək olar. Ağza qanat işləməyinə. Axşam yatarsan, ayağımı üst-üstə qoyarsan, qan dayanar kəsərlər. O, biraz möcüzəli şeydir, mənim ixtisasım deyil. O sahəyə çox dərin girmək istəmirəm. Amma da indi hər bir xəstə özünə aid oxuyur da, ədəbiyyatları oxuyur və sahətləri oxuyur. O, biraz... Özə şəkər tam qaydasında olan təqdirdə, 120-də saxla, təzqi saxla, onun dəxli yoxdur. O, öz içəridə düşməndir, elə bir diversantdir, içəridə öz işini görür. Biləm, böyrəyə vurur, dağılır, gözü vurur, dağılır. Allah heç kimə onu qismət eləməsin, kimə də eləyib, Allah şəfa versin. Amin, o cümlədən sizə. Mən də tövsiyə edirəm, hamı nəzarət eləsin, dietasını gözləsin, həkimlər dediyi o... Məsləhətlərdən qırağa çıxmasın. Amma həyata bağlanmışsınız, mən düşünürdüm bəlkə indi Loğman müəllim... Amir bəy, o ilk anda olur, ilk anda olur. Amma inanın da, indi çoxları eşidir bizi, mütəxəssislər də eşidir, mənim kimi, mən birinci, axırıncı adam deyiləm ki. O bədəndə ki, çirk olur, qana keçir, o müxtəlif. O insanı öldürür, qaralırsan. Mən 63 kiloya düşmüşdüm, indi 103 kiloyum. Niyə? O bəladan ki, qutarırsan, insan təzədən doğulur. Tam sağlam, qan sağlam, bütün o insanda o hormonlar var da, indi xoşbəxtli hormonu artır. İnsan əlbəttə yenidən baxır, bəladan qutarırsan. İnsan, bəlkə də müqayisə uğursuzdur, Amil bəy. Bir narkoman olur, buna yalvarırlar, dilə tuturlar ki, gəl bunu at, at. İndi az sayılarda olur, amma onu atandan sonra başın döyür, deyir, mən nədənlə, mən həyat budur, buymuş. Bütün həzz elə buymuş. Mən düşmüşdüm quyuya, çəkdilər, çıxatdılar. İnsan orqanizmdə elədir ki, bəli, ruhan sağ olursan, bədən sağlam olur. Hiss olunur da, bu adam durub 100 dəfə oturub dura bilər. Yaşaya bilir. Amma belə yadını itəlirdilər iki ayağından dolma. Mikrofonla. O deyirdi, gözü yaltışıb, bu deyirdi, qaralmışsan, bu deyirdi, göyərmişsən. İstəyənlər, yad adamın nə işi var sizə bir sözümüzə mənim. Ona görə də mən... Həyatımdan da razıyam, bu doktorun dostlarımdan da vaid mənim mənişlə qucaqladı, öptü. Sən necə böyük, necə dəvət elədin, mən bilirəm. Bu yalnız qardaş
səsidir. Min dənə adam var bura, gəlmirsən, gəlmə. Yəni, mən öz sizin gözünüzdə olan dəyərimi gördüm. Biraz da yaşamaq insan, belə deyək də, stimulu artır. Deyirəm də, biz başqa cür gördüyümüz olmalı, müəllim. Yaxşı ki, yenidən açıq deyim. Arada bir fasilə oldu, mən qrupda yazışırdım sizin verilişinlə bağlı. Əgər oxusan, tarix var. Görürdüm, görürdüm. Dedim mən ki, qızıl heç vaxt itmir. Torpağa da bata bilər, suya da düşə bilər. Yəni, bugün Azərbaycan tamaşaçısı sizi istir. Reyting, meyting bilirsən də, mənim reytingə münasibətim biraz tam siz baxan kimin deyil. Reyting özün öz yerində. Maraqlıdır, şəxsiyyəti alçaltmadan, az yaşlıların üzünü göstərmədən, hansı ki birbaşa sizin sələyət. Çıxadırlar efirə, başqa efirlərə, az yaşlı uşağa təyziq edir xalq artisti. Sən ananı gör, ananı gör, deyirəm, ama siz nə inirsiniz? O uşağın məllimi, qəyyumu yanında olmasa ona söz demək olmaz. Mənim nə xiyarıma kim uşaq təsir edeyim? Uşağın üzünü göstərirlər. Bu sabah məktəbə gedəcək, bu bəlkə də ailə sirri yayılır. Amma bunların heç biri sizdə yoxdur. Təşəkkür edəm. Heç bir o, deyək də, verilişin qüsurlar yoxdur. Şov etmirik, hər zaman dediyim kimi. Təşəkkür edirəm, Loman müəllim. Sizi bu cür gördüyü əsas odur, yenə də deyirəm, mən başqa o şəkilləri görmüşdüm, amputasiya olunanda da. Allaha şükür ki, yenə də o həyata bağlanmışsınız, bu, vallahi eşq olsun. Amil, bircə şey demək istəyirəm. Hər şeyi nə əyək həll edir, nə əl həll edir. Bilirsən necədir? Məsələ burasındadır ki, çox sağ ol ki, bu günləri məni dəvət elədin və mən Loğmanla görüşdüm. Mən Loğmanla görüşdüm, Loğman bir insan kimi, bir şəxsiyyət kimi əlsiz, ayaqsız da Loğmandır. Onun valideynləri elə ona gözəl ad qoyublar, Loğman. Təşəkkür. Loğman öz sənəsində Loğmandır. Təşəkkür. Loğman, Allah sən var eləsin, öpürəm səni, mənim qardaşım. Necəsiniz, ay Mehriban xanım? Xoş gəldik. Əvvətə görə minnətdarım. Doğrudan çox xoş oldu ki, Loğman bəyi gördük. Çünki Loğman bəy özü mübarizdə həmişə. Biz ona baxıb həm ürəklənirik, çətinə düşəndə onun üstündə yürürük. Çox təəssüf ki, bu vəziyyət... Bu halda gözləmirdiniz, amma deyəsən. Hə, gözləmirdim və hamımızın əzizidir, qardaşıdır, doğmasıdır. Amma yanında ola bilməmişəm deyir, üzr istəyirəm. Xəbərim olmayıb sadəcə olaraq və mən Loğmanı fərqli təsəvvür eləyə bilmirəm. Bir də ədalətsiz deyil. O söz xətrinə söz demir və yaxud kimisə, nə bilim, ictimai müzakirəyə görə və yaxud xalq qazanmağa görə kimisə əzmir, məhv eləmir, nə var onu deyil. Və bu baxımdan belə hüquqşünaslara həm də sözünü deyə bilir. Çəkinmir, heç kimdən çəkinmir, fikrini deyir və dediyini də üstündə dayanır. Və mən də bugün gəldiyimə görə, Loğman bəyi gördüyümə görə, digər dostları gördüyümə görə təşəkkür edirəm. Və verilişinizə də uğrar diliyirəm. Sağ olun ki, dəvət edirsiniz. Allah razı olsun. Bəli, mövzuya da keçək anonslardan təqdim etmişdi. İntiqam bəy buradadır. İntiqam bəy, gəlin, əyləşin. Tofiq bəy də buradadır. Tofiq bəy, siz də gəlin, əyləşin. Hər iki mövzu əslində gündəmin əsas mövzularıdır. Üstəgəl, bu boşanma ilə bağlı ötən həftə də bir tədbirlər keçirildi və artıb rəqəmlər. Hətta hər 30 dəqiqədən bir Mehriban xanım deyirlər, boşanma olur. Bu həqiqətdir də yəqin ki, bu statistikadır. Mikrofona zəhmət olmasa, bu dəhşətdir. Ləb 30 olmasın, 1 saatdan sonra olsun, 2 saatdan sonra olsun, amma yenə də dəhşətdir. Biz nə qədər... Bilirsiniz, yenə Loğman müəllimə istinad edəcəm. Ümumiyyətlə, elə boşanmalar var ki, o xilasdır. Elə boşanmalar var ki, faciədir. Elə boşanmalar var ki, təəssüfdür. Yəni, boşanmaların hamısını demək olmaz ki, yəni, bəziləri doğrudan da bir yaxşı addımdır ki, bu iki insan... Xilas yoldu. Yəni, orada xilas var. Orada uşaqların xilası var. Orada insanın şəxsiyyətinin xilası var. Amma eləsi var, doğrudan da faciədir. Baxırsan ki, gül kimidir, müdaxilələr var. Nə bilim, kimlərsə həyatlarını zəhərləyir və bu alə faciəyə doğru gedir. Belə boşanmaya demək olmaz ki, tam hamısı
pisdir və yaxud bu təbii bir prosesdir. Zaman gələcək elə ailələr qurulacaq ki, heç boşanmayacaqlar. Çünki istəyəcəklər ki, bir ömür boyu bir yerdə yaşasın. Eləsə də olacaq, heç rəsmi nikah qoymayacaq. Mənə belə gəlir ki, mən sizi ilə biraz şeydir, deyirsiniz, zaman gələcək elə ailələr olacaq ki, boşanmayacaqlar. Amma bircə şey deyim sizə, mən cəmiyyətin içindəyəm də, metrola, avtobusla, insanlarla küçədə danışıram. Biraz bilirsiniz, mən başqa cürə baxıram. Yəni, inamsız deyiləm. İnanmaq istəyərdim. Amma bilirsiniz necədir? Bu günləri, bax, indi gələndə metrodan gəlirdim. Cavan qızlardır. Ali təhsil olurlar. Gəldilər, metro akademiyanın yanında düşdülər. Siz inanın mənə, axsaqqal qadına yer vermədilər. Yəni, sözümün canı nədədir, mən nəyə gətirirəm bunu? İndiki bu günləri yetişən nəsildə hər şey düşüncə tərzindən asıldı. Mən əgər tutaq ki, ailə qururamsa, mən bir şey düşünməliyəm. Biri var 100 dəfə fikirləşmək, bir də var 1000 dəfə fikirləşməliyəm. Çünki mən bir insanın, əgər bu insanın gələcəyi mənlə düz gəlməyəcəksə, mən onu öyrənməliyəm, ondan sonra ailə qurmalıyam. Niyə? Çünki insana həyat bir dəfə verilir, cavanlıq da bir dəfə verilir. Yəni, mən bir insanın üstündən xərç çəkə bilərəm, onun taleyinin üstündən xərç çəkə bilərəm. Amil bəy, biz hamımız, Mehriban xanım. Bəxan, biz hamımız eyni şey deyirik. Amma gənclərlə bağlı, valla mən ümitsiz deyiləm, çünki bu 44 gündə gördüyümü gördüm. O baxımdan deyə bilmərəm ki, sabahları, məsələn, bu gənclər ümitsizdir. Olur da kimlərsə, məsələn, ailədə gördüyünü təqdim edir və yaxud kimsə yorulur, kimsə nə bilim. Elə məqamlar olur ki, biz qarşıdakinin fikrini bilməyincə, nə düşündüyünü bilməyincə. Razıyam sizdən, etik normalar olmalıdır, mədəniyyət olmalıdır. Bu bizim düşüncətə qarşı böyüyə hürmət lazımdır. Mən indi hər iki hürmətli həmkarımın dediyini təsdiq edirəm və demək istəyirəm ki, biz hər ikisi eyni şey deyir, amma müxtəlif rakustan deyir. Mən bir şey deyim də sizə. Baxın, Amir bəy, bugünkü boşanmalar təbii ki, Sovet vaxtında yox idi. Say artıq. Mən 18 ildə ailə eksperti kimi də televiziyədə çağırırsınız, sağ olun. Sxemlər, inanın, bu kitab boyda mən məqalələrim var, araşdırmalarım var, getmişəm, boşananları siyasını götürmüşəm məhkəmə arxivindən. Burada söhbət nədən gedir? Biz kötüklər, ayağımız qalıb Sovet vaxtının əxlaqında, əxlaq deyəndə namus əxlaq demirəm, yəni ictimai əxlaqda. İndi bir nəvələr ondan əxlaşa bilmir, bizim xoşumuza gəlmir. Ümumiyyətlə, bir yuvanın dağılması pis bir məsələdir. İnsan uşağı qoysan beşiyə, ümit bəslirsən ki, böyüyər, ya gəlin gətirərəm, ya bir oğlan ərə verərəm, o da gedir, tab, ox dəydi daşa, o gəldi. Məsələn, nə qədər, məndən soruşsalar ki, ən pis mənzərə nədir? Məsələn, həkim bir cürə cavab verər. Mənim üçün ən ağır mənzərə qadının cehizlərini maşına yığıb boşaldırlar evi. Ən ağırlı, sən ictimaiyyəti təmsil edirsən, ictimai fikirə xidmət, ən ağırlı bir şey budur. Amma boşanmanın səbəblərini burada araşdırsaq, aylarla mövzuya vaxt gedər, çox səbəblər var. Və ya Vadməm dediyi kimi, amma Mervan xanımın gələcəyi bilsən nədir? Bax, müharibə başlayır, çox pis şeydir də müharibə. Hamı deyir öləcəyik, amma orada da yaşamağa biz... Belə deyək də, ümid tapıb, şərait tapıb yaşırlar. İndi, biz indi, məsələn, ola bilər, ayaqlaşa bilməyək. Model dəyişəcək. Yəni, bu ailə qurmağın modeli dəyişəcək. Qanun vericiliyə müvafiq dəyişiklik olacaq. İnsanların dünya görüşü haradasa yaxınlaşacaq, bərabərləşəcək. İndi elə şey var ki, siz onu kateqorikisi qabul edə bilmərsiniz. Amma ola bilər, sizin nəvəz onu qabul eləsin, incimin, amma özümə qayət deyilə. Bəli, belədir, doğrudan da belədir. İndi bugün əgər WhatsApp-da tanış olub evlənirlərsə, siz nə gözləyirsiniz bundan? Əgər bugün Ağbilçək ana gedib mətbaqda yemək pişirir balalarına, qız oturub divanda girib şəkilini çəkir, paylaşırsa, bunun sonu nə olmalıydı bəyəm? İdeal bir ailəm olmalıydı. İslamdan uzaqlaşmışıq, ailə dəyərlərindən uzaqlaşmışıq. Valla, bir tanışımız var, o dindirib danışanda. Mən belə, mən belə, mən belə, mən əstağfurullah, indi adı da çəkimirəm ki, məsələn, nəsə demirəm. İnanın, getdi, elə adamla ailə qurdu.
elə qadınla ailə qurdu ki, yəni hər dəqiqə də onu düşünəndə, axı sən belə deyirdin, heç olmasa gedib normalını alardın, ona görə düşüncə qəfil dəyişə bilir. İndi nəyəsə görə, kiməsə görə düşüncə qəfil dəyişə bilir. Bu ayrı məsələ. İntiqam bəy var burada ki, bildirir ki, övladım olandan üzünü görə bilmirəm, boşanmışam da, deyilmi? İndi nə zaman ailə qurmuşdunuz, ay İntiqam bəy? 2009-da ailə qurmuşduq. 2009-da. Neçə ay müddətinə? 5 ildən sonra uşaq, balamız dünyaya gəldi. 5 ildən sonra? Hə. 2009-da da onda qurmuşdunuz? 2009-da ailə qurmuşduq, bəli. Uşaq anadan olan kimi, demək olar ki, 3 gündən sonra qız dedi, boşanıram. Aha. Necə, indiki yoldaşım deyir, o məni donor kimi istifadə elədi. Yenidən evlənmişsiniz də? Uşaq var yenidən? Xeyr. Uşaq anadan olan kimi 3 gündən sonra boşanıram. İndi o sözün yetmir, o sözün burada işlədirsiniz ki, o yoldaşınızın dediyi sözü. Prosta sözü ona gətirirəm ki, 5 il ərzində uşaq yox idi, bu boşanmırdı. Uşaq dünyaya gələn... Mehriban idi, can deyib can işlədirdiniz. Yox, xanımda psixoloji problemləri var idi, no mən onu 5 il... Belə deyərdim ki, dözürdüm. Heç kim onu dözməzdi, sözünü açıq. Sizin də canınız qutarıb da onda? Bəli, şükür Allaha, şükür Allaha. Söhbət məndən getmir, nə keçmiş yoldaşımdan getmir. Söhbət uşaqdan gedir ki, uşaq 10 yaşı tamam olubdu. Uşaq bilmir ki, atası var. 10 yaşı necə ola bilər? 8 yaşı olar, 7 yaş. Yox, 2012-də anadan olubdu. Mikrofona. Mikrofona Loğman müəllim. İstənilən şəxs burada yanlışa, borcuz onu düzəldəsiniz. Mediator kimin, aparıcı kimin. Burada mən burası qardaşın nəyindən xoşum gəlmədi. Qadın burada deyil. Onun psixoloji xəstə olması, donor kimi istifadə eləməsi onun şəxsiyyətini alçaldır. Donor qanunla bəzi ölkələrdə sənətləşib, legallaşıb. Qadın donarı gedir, deyir, 2 metr boyu olsun, göy göz olsun, blandin olsun, donarı seçir. Və donarın uşaqla ünsiyyət hüququ yoxdur. Sən onu görmürsən, maraqlanmırsan, bilmirsən, anonimliyi var. Burada məsələ başqa cürdür. Qardaş, deyinə övladımı görmək istəyirəm, kömək eləyin. Mən səni bir həftəyə görüşdürüm. Amma bu dəlidir, məndən donor söz Azərbaycan qadını haqqında tanımırıq, görmürük. Uşaq olandan sonra boşanmaq bu... Nə qədər bu Azərbaycan qadını aşağılamaq olar, nə qədər alçatmaq olar. Aqsaq qal, uşaq olandan sonra... Tamam başqa şey deyəcək. İndi qoşacam. Çağırmağa ehtiyac yoxdur, artıq qoşacam gedir. Sadəcə olaraq, mən uşağı görmək istəyirəm də. Uşaqla görüşdürüm, bizdə televiziya olaraq, vəkil olaraq, Mervan xanımın boyda institutu var, bu boyda burada xalqın sənətkarları var, əlbir olaq sizi görüşdürək. Mervan xanım, doğrudan mənə maraqlıdır, sizin sığınacağa yerləşən xanımlar var da, aylarla, hətta illərlə qalanlar var. Onların ataları gəlib orada görüşürlərmi, yoxsa icazə yoxdur? Yox, mən görüşdürürüm. Görüşdürürsünüz. Görüşdürürüm. Nəyə görə görüşdürürüm? Çünki boşanmadığı halda məhkəmə qərarı yoxdur. Bu da atalıq. Ailə hüququndan məhrim olmayıbsa? Olmayıb. Ona görə də əgər şəxs gəlirsə, düzdür, aqressiya yoxdursa, hansısa təhlükə yaratmırsa, o zaman hətta deyirəm ki, polislə gəl, görüş. Mən icazə verirəm, görüş. Bəzi hallarda görürsünüz ki, uşağa təsir eləmək filan məsələsi olanda və yaxud hədələmə olanda, onda deyirəm ki, məhdudlaşdırıram. Amma ümumən görüşdürürüm, çünki məhkəmə qərarı yoxdur, bunlar tam boşanmayıblar, uşaq ata haqqında pis rəydə olmamalıdır. Ola bilər onların arasındakı münasibətlər xoşa gələn deyil, bir-birlərinə uyğunlaşmırlar və yaxud bir-birlərinə təhlükə yaradırlar və yaxud bir-birlərini görməyə gözü yoxdur. Amma uşaqların bu məsələlərdə uzaqlaşdırmaq və iştirakını məhdudlaşdırmaq lazımdır. Çünki uşaq həm atıya, həm anıya bərabər hiss yaşamalıdır. Bəzi valideynlərdə bu məhdudlaşdırma, hansısa qisas və yaxud öz eqalarını təmin etmək və yaxud öz ağrılarını uşağa ötürmək və uşaqları da bu prosesə qoşmaq halları var. Çox pis haldır. Yəni, mən bunun əleyhinəyim və ümumiyyətlə hesab edirəm ki, hətta boşananda, hətta ayrı yaşayanda, ata haqqında, evladın yanında xoşa gəlməz fikirləri, eləcə də ana haqqında. Baxın, bəzi hallarda
Atalar da uşağı götürür, qaçırdır, anaya göstərmir, ananın çətinliklərə salır. Bu uğurlu sayılmadığı üçün bunu edirlər. Bunlar çox yanlış addımlardır. Bunlar başa düşə bilmir ki, sabah o uşaqlar nə atanı, nə ananı sevməyəcək və onlardan ayrı yaşayacaq. Bu arada bir məsələ olmuşdu, çox üzr istəyirəm, Ayt müəllim. Ötən həftələrin birində bura Ayşən adında biri gəldi, yoldaşı Nazirlə bağlı. Nəysə, elə qərar verildi ki, Ayşənə şərt qoydular ki, ya qardaşı dedi ki, ya biz, ya ərin. Sonra nələr bəlli, yox, əslində Nazir də düzgün yolda deyildi, bu ayrı məsələ. Döyürdü, yazıq qızını hala salmışdı. Sonra nə bəlli oldu? Biz sizin sığınacağa 4 uşaqlı bir ananı yerləşdirmişdik. Sən demək, o da Nazirin bacısıymış. Dedim, ay Nazir, elə sənin bacını bir yerləşdirmişəm, indi səni aparım, hara yerləşdirim. Dedi, bəli, o vaxtı Mehriban xanımın sığınacağını aparmışdıq və buradan da sizi xatırlamışdıq studiyamızda. Buyurun, Vahid müəllim. Ümumiyyətlə, bir şeyi, bugün nədir? Bizə baxanlar, cavanlar. Mən bilirsiniz necədir? Biz bu həyatda sürpriz deyilik. Hər birimizin öz xarakteri, hər birimizin dünyaya öz baxımımız var. Amma mən arzu eləyərdim ki, boşanmamışdan əvvəl, o fikirə düşməmişdən əvvəl yaxşı-yaxşı fikirləşəydilər. Niyə? Çünki o boşanan insanların evlatları gələcək cəmiyyətə qarşı agresiv olacaqlar. Başa düşürsən, o atanı, analı insanlara qarşı agresiv olacaqlar. Çünki o özündə psixoloji varlıqda fikirləşir ki, necə olur, onun anası, atası boşanmadı, mənim anam, atam boşandı. Və agresiya yaranır cəmiyyətdə, agresiv insanlar. Valideynlər də, çox üzr istəyirəm, valideynlər də öyrədirlər bəzən uşaqları. O qədər uşaqlar var ki, vallahi heç atasını tanımır, deyir, amma o pisdir. O pis atadır. Bu da bəllidir ki, təbii ki, qarşı tərəfin ona qarşı yürütdüyü bir siyasətdir, nağarası yəni bu. Gör nədir? Burada mən niyə görə, indi bayaqda birbirimizi tərifləyirik, həqiqətən bu reallıqdır. Yəni, heç vaxt Mehriban xanım burada güclü çıxış eləməz ki, bizi kölgədə qoysun, o qalxsın göyə. Bərabər hüquqşünası mütəxəssislərin bir sahəsi var, düzdürmü? Mən heç vaxt Mehriban xanım ola bilmərəm, o mənim ola bilmərəm. Bizə məllim, yabadam, söhbətlə getmir. Mən biraz nəsə hər şeyi tanıyanlar tanıyır da, biraz aşağıdan götürürəm kökündən. Marifləndirmək lazımdır. Orta məktəbdə proqram kimi salınmalıdır. Dərsdən sonra səhnələr qurulmalıdır. Mehriban xanım iştirakı ilə, mənim iştirakım ilə, ictimai nümayən iştirakı ilə səhnə qurulmalıdır. Bu boşandı, iki dənə də kukula gətirib qoymaq lazımdır. Bir qız kuklası, bir oğlan. Bunlar qaldı ortada. Bu, ispopulyasiyanın da qarşısı alınacaq. Bu, sualın bir cavabı. Vahid Məhəmin dediyi kimi, boşanmadan öncə, indi burada iki, mən həmişə deyirəm ki, sığınacaqların sayı artmalıdır dövlət səviyyəsində, dövlət proqramından. Mehriban xanım əlavə vəsait ayrılmalıdır, ora genişlənməlidir. O, biri tərəfdən mənim oponentim deyir ki, qadınlar biləndə rahat yeri olacaq, hamı elə qaçacaq ora, boşanacaq. Gör, necə fikir yaranır? Amma bunun yeganə yolu mariflə Plus 16 dəs keçsinlər. Ailə qurmaq, ailə institutu, bəli, spekulyasiya olur. 5000 aliment yığılıb, alimentdən imtina elə gəvşağı göstərim. Ya belə-belə başlı. Və bu başa düşmür ki, bu uşağı körpə yaşından aparır, 10 il saxlır. 10 ildə, hər gün, 10 dəfə deyir ki, sən anan əxlaqsızdır, ya atan banditdir. Təbii ki, bu uşaq nəyin üçün istəməyəcək, ona qarşı agresiya yaranacaq. Aydın, reklama çıxacaq, Loğma müəllim, təşəkkür edirəm. Rəhimə xanımdır, deyəsən, reklamadan sonra danışaq. Mirzə müəllimdən bir söz soruşum, çıxaq reklama. Neçə ildə evlisiniz? 83-cü ildə. Ay, maşallah. Söz-söhbət olanda bir axsaqqal kimi təbii ki, özünüz nöqtəsini qoyursunuz, yoxsa yenə də... Mən belə bir söz deyim, Loğma müəllim də danışdı, Mehriban xanım da danışdı. Söhbət ondan, mən biraz geri qayıtmaq istəyirdim, amma vaxtla əlaqada ki, reklama çıxırıq. Söhbət ondan gedir ki, bu evlənənlər var, evlənmə təməl daşı qoyulur, ayrılmaq isə bina sökülür, düzdür. Amma söhbət ondan gedir ki, evlənəndə indiki cavanda gənclər, valideyn mənim demişkən, gənclər ata-ananın, valideynin xeyr duasını görmürlər. Çünki onları qulaq asmaq istəmirlər. Bugün keçmiş zamandan tamam fərqli var. O vaxt atana xeyr dua verəndə o bilirdi ki, kimin qızını alır, o qız, mən bunun oğlu ilə
Hətta mən biraz uzun danışdım. Hətta onun nəslinə baxırdılar. Onun əxlaqına baxırdılar. Hətta ona göz olurdular ki, bu qız özünü necə aparır. Çünki mənim sabah gəlinim olacaq. Ona görə zaman dəyişməyib. Zaman öz yerində qalır. Zaman inkişaf edir. Amma insanların xarakterləri dəyişir. Aydındır. Təşəkkür edirəm. Çıxaq reklamlara qayıdaq. Ondan sonra hələ burada Tofiq bəy də var ki, qardaşı ilə yola getmir. Yaxşı, indi boşanmaları bildik. Qardaşların son zamanlar... Burada doğmalar. Burada doğmalar. Qısa ara verək. Qaynar xətlərimiz aktivdir, yaza bilərsiniz. Götürün mikrofonu Tofiq bəy. İndi Rəhimə xanım açıqlama vermək istəyir. İndi əməkdaşlarımız çalışır ki, onunla danışsınlar və siz uşağınızı görmək istəyir. Siz əsas odur və 5 il, 10 yaşı var. Ümumiyyətlə, bir sual verək, bir neçə sual verin mikrofonu zəhmət olmasa. Tanıyacaq siz yoxsa yox, tanımır da, heç görməmişsiniz. Yox, tanımaz mən biləsiniz. Heç görməmişsiniz. Demək olar ki, 6 il aliment verirdim. Keçmiş yoldaşım məni ora-bura sürütdürdü, elə bil ki... 10 yaşına kimi neçə dəfə görmüşsünüz? Demək olar ki, 2 dəfə görmüşəm, 2 dəfə də uşağı dövdü deyin. Onda tanımır da sizi uşaq. Ona görə... Bu da indi zərbədir, 10 yaşı var, Mehriban xanım, deyilmi? İndi 10 yaşından sonra... Bir dəqiqə, baxın, indi gəlmişsiniz verilişə və deyirsiniz ki, 10 ildə görməmişəm. Görünür, sizin də maralınız olunur. Mən sizə deyim. Niyə? Bir dəqiqə, prosedur qaydalar var da. İndi mən Loğman müəllimin yerinə danışmayayım. Hara müraciət eləmişsiniz, hansı məhkəmələrə müraciət eləmişsiniz? İcra ilə bağlı. Bir üzr istəyirəm, 6 il məhkəmə, icra şöbəsi, icra... Amma ona qədər görüşmək hüququnu almalıydınız. Yox, uşağı görməklə bağlı... Yox, sizin görüşmək hüququnuz olmalıydı və bu qanunda... Həftədə neçə saatlardır, onu görüşə bilərsiniz. Bəli, qədəyim də, icazə verirsiniz. Var mı elə qətləmə? 6 il... A, qardaş, var yoxsa yoxdur? 6 ildən sonra qız imtina elədi alimentdən ki, uşağı görmə, çünki mən... Sizlə razılaşdınız mənə, razılaşmışsınız. Axı, uşaq işgəncə verilir, axı, uşağa. Hansı kimin yanında uşağını döysələr, o razı olar ki... Məhkəmədə görüş uyğunuzu... Alimentdən imtinaya razılaşıb Mehriban xanım və uşağı görməyib, indi işgəncədən danışır. Razılaşıb, yəni uşağı görmür. Axı, uşağı döyür. Yəqin o da ailə qrupda, yəqin ki, o siz deyərsiniz, istəyirəm onu görmək. Ay qardaş, mən bir dənə sizə söz deyim. Mən sizi hansısa formada nə qınaq eləmirəm, nə də ki itham etmirəm. Amma söhbət ondan gedir ki, ata olaraq gedərəm, o qapıda dayanaram, icrasını böyrümdə apararam, nə bilim, məktəbinə gedərəm, görüş... Evi verib kiriyə, kiriyə çıxır. Alimenti ödəyə biləcəksiniz bundan sonra? Problem deyil. Sadəcə olaraq, əgər uşaq psixoloji sarsıntıya qalmasa, döyülməsə, mən gələcəm uşağı görməyə, uşağı da döyəcəm. Yox, alimenti ödəyəcəksiniz. İndi o da gedəcək məhkəməyə müraciət edəcək ki, alimenti də qalxıb da, yanvardan qalxıb. Yığılan illəri də alacaq. Problem deyil. Sadəcə olaraq, mən indiyənə kimi görmədim ona görə ki, uşaq fiziki... Siz nə müəllimisiniz? İdman müəllim. İdman müəllimi. Fiziki, necə deyirlər, vurulmağa da məruz qalır. Baş verir bu hadisələr, cəryan elir. Qabaq Binəqədi rayonunda idi. Siz indi bizi inandırmaq istəyirsiniz ki, 10 ildə uşaq gecə gündüz işkəncəyə məruz qalır, dövlət buna reaksiya vermir. Bəli, polis orqanları, sığınacaqlar, qadın, ailə qadın, özdə böyük iddiada, bu çox böyük iddiada. Bəli, bəli. Uşaq ana görüşəndə... Nə subut var əlinizdə? Bir dənə video var ki, uşaq ana görüşəndə... Uşaq görüş yeri olur, ananın uşağın görüşünə gedirsən, birincidən uşaq və ana hüququ nə idisə də, icra hakimiyyətində yerir. Aha, qayyumluqda, aha. Qayyumluq. Qayyumluq idarəsində orada video kameralarda çəkirdi. O video da var da məndə. Hətta orada uşağı götürür, üşüşən üstünə atır, şapalağı qoyur. Var o görüntülər indi? İndi üstümdədir, əgər o nəyəsə də kömək eləyəcəksə də mən onu gətirəcəm. Onu gətirməlisiniz ki, sizə inanaq da Loğma müəllimdən xahiş edək. Bu böyük iddia deyə,
icra hakimiyyətinin, əməkdaşının qabağında şox şey çırpınırsa, icra hakimiyyəti reaksiya vermirsə, o bugün həbs olunmalıdır, icra hakimiyyətinin işçisi. Var mı elə bir görüntü idarəçilər? Görüntü var. Əgər uşağı körpə işgəncə vermək olar. Ya mən düşünürəm ki, o görüntü olsa, o gətirərdi bura. Bax, bu söhbəzən biz saatdan danışarıq, bir söz şey olar da, nə deyirsiniz ona, kozur kimi. Mülki məcəllədə yazır ki, Azərbaycanda hər kəs 18 yaşına qədər uşaq sahibdir. Uşağın yiyəsi dövlətdir. Uşaq nə sənindir, nə onundur. Götürüb çırpasan yerə, şüşüyə çırpasan. Bunu da yerli icra hakimiyyətinin şöbə müdürü görə. O qəyyumluq şöbələrinin müdürü bir qayda olaraq birinci mavinlər olur. Necə yəni uşaq çırpdılar yerə, həmin adam həbs olunmadı. İnanırsınız siz o görüntülərə? Mən tanışdım. Qardaş, sənin o görüntülərin, mən burada hamının yanında deyirəm, Mervan. İcrada baş verməsin. O görüntüləri sən burada versən, prokuratura bugün sənin verilişimə görə cinayətçi başlamalıdır. Mənim üçün bir şey var. Mən gətirərəm onu. Sizin dediyiniz o video var, ha. Kömək eləyəcək. Reklam arası təqdim edək. Sizin dediyiniz o video var, ha. Nə qədər vaxt bundan əvvəl olub bu hadisə? Uşağın 2-3 yaşı olanda bir... 2-3 yaşı olanda. Mən birinci dəfə... Bir dəqiqə, mənim qardaşım, bir dəqiqə. Mən sizi başa düşdüm. 2-3 yaşı olanda bu hadisə baş verib və siz ata kimi görübsünüz. Bəli. Niyə o vaxt sizdə o atalıq, evladın zaşitası, onun müdafiə hissi o vaxt qalxmadı, birdən indi qalxdı? Bilirsiniz. Bilirsiniz. Bir şey deyim sizə, bir sualda. Vahid müəllim bizə deyir ki, mən ondan incimirəm. Siz olsanız nə inərsiniz? İndi öz talihim bizə köçürür. Qeyb yox, bunun cahilliyinə yazaq. Misal çəkir, mənim uşağımı, nəvəmi yerə çırpar, özüm boyda bomba olaram, özümü partlatıram. Dünyanı çevirərəm alıb yuxarı. Ay ki, elə bir söhbət bundan gedir. Məni vurarsan, səni bağışlaram. Nəvəmi çırparsan yerə. Bəli. Söhbət ondan gedir. Məsəlsin, deyəm. Orada məsuliyyətə cəlb edilən müddəti də keçir. Müddət də var. 2 yaşında, bəlkə də indi yenə də deyirəm, bu kişinin əlində o dediyimiz rus demişkən, kozur var idisə, indi çoxdan təqdim eləmişdi. Paylaşmışdı sosial şəbəkədə. Mən düşünürüm, baxın, indi görəcəksiniz, həmin videoda bəlkə də götürüb uşağı qoyur bura. Bu adam onu o cür başa düşür. Yox, belə şapalağı üzündən qoyubdu, yazıq uşaq eşdə durur anasından. Bir icra... Yaşı niyə gətirməmişdiniz indi? Videonu. İndi tapa bilərsiniz o görüntüləri. Taparam, niyə tapıram? İndi reklam arası tapın. Yox, indi məndə diskdədir. Əşi, yox, disk nədir? Telefonunda olmalıydı. Yox, bir məsələyə münasibət bildirim. Söhbət ondan gedir ki, uşağın indi 10 yaşı varsa və uzun müddəti görmüşsə, təbii ki, istənilən halda ananın tərəfini saxlayacaq. Çünki beyin yulma var və yaxud təsirlər var və yaxud ümumiyyətlə, heç yulmasa belə beyni görməyib, atanı tanımır, ona görə rəy... Amma sizi görmüş olsaydı, ünsiyyəti olmuş olsaydı və yaxud ana da oradan təzik edir, o qəyyumluq şöbəsində öz fikrini bildirə bilərdi psixologun yanında. Amma indi psixologun yanında da olsa, qəyyumluq şöbəsində olsa, biz hər hansı formada sizin haqqınızda hansısa rəy o uşaqdan ala bilmərik. Yəni, görüşmək istəyir və yaxud görüşmək istəmir. Bunun bir dənə əlacı ola bilər. Bir dəqiqə üzr istəyirəm. Mənim videom var. Uşaq çıxıb 5-ci mərtəbə, əlində belə uzun bıçaq. Deyib, ay əmilər, xalalar, bir addım atsaz qanın boynunuza özüm atıram burada. İstəmirəm onu. Necə görüşdür etsən, Amil? Hüquq proseduru keçdiyi Mervan xanım. Hər şeyi keçdiyi, deyəcək Mervan xanım, mən sizi tanıyıram. Yaxın gəlsin, özümü doğrayacağım, atacağım altına. Bir addım atarsan, mən məsuliyyətin altına girmərəm, qardaş. Məhkəmədə qətiləcək ki, qərar icra olunmadı, xitam bu. Burada bir dənə əlac ola bilər ki, məsələn, 2 ay müddət götürülsün, uşaq bir məsələyə yerləşdirilsin, bərabər şəkildə valideynlərlə görüş təşkil olunsun, mütəxəssis orada iştirak eləsin, ondan sonra uşağın rəyini. Yenə də 2 ay azdır, çünki 10 il müddətinin müqabilində. Bu, normal haldır, yəni uşaq təbii ki, hər iki valideyni tanıması lazımdır, öz atasını tanıması lazımdır. Bilirsiniz, bəzi uşaqlar, bu yaxında bir film var idi, demək, oğlan cinayət törədir, nəyə görə öz atasını tanımır, kim olduğunu bilmir. Məncə o xanım ailəlidir, ailə qurmayıb. Çünki ola bilər başqasını ata desin. Mervan xanım, siz dediyiniz qızıla bərabər sözlərdir, amma onun hüquq əsası yoxdur. Hansı qanına uyğun olaraq məcəlliyə dəyişik edilməlidir. Bax, sizdir, bizdir, petisiya demirsiniz, yaradaq, müraciət eləyək qanuna. Mən də deyirəm ki, bir iki ay
sanatoriyada uşaq yerləşdirilsin, sizin iştirakınızda. Bu valideyindirsə, donardırsa, bu qanın öz qoxusu var. Mənə ola bilər alışmasın. Bu doğmalıq var, atıya, anıya, südün iyisi, atan iyisi. İki ay bəsələr. Mənim valideyim var, indi baxırlar da mənə. Cəllabatda adını çəkmirəm, cavan gəlindir. Deyir, mənə 5 dəqiqə vaxt verin uşaq alın qucağıma, 5 dəqiqə. Uşaq mən istəməsə, bütün hüququmdan imtin eləyib gedirəm. İstir gəlsin, daldan çimdilirlər, dartırlar, qoymurlar. Yəni, bu o hal deyil. Bunu da qanunverici ilə tənzimləldi. Mervan xan, bu da yeri yoxdur ki, aparsın bir də bu uşaqların ünsiyyədə 20 kravat qoysun ora. Bu xüsusi qanunla tənzimlənməlidir, mən razıyam. Mən bir fikrim nədir? İndi bunun üstündə gedirib qardaşımızın bu demək deyil, bunu səhv çıxadaq, döyək, yola salaq. Səhlənkarlığından deyək. Əstağfurullah, yox. Vaxtında atalar gedib. Amma bura gələn, sizin keçən verilişdə bir söz eşitdim. Tağı deyəsən, dedi. Qardaş, bura gələn dözümlü olmalıdır. Yəni, bir irada da dözümlü olmalıdır. Da, bura müzakirəyə, ictimai müzakirəyə çıxardırsansa problemi bir. Bir xalq artisti, bir aqsaqqal, əməkdar artist. Sən bir oğlu kimi bir söz deyirsən, ona etiraz eləmə, deyinə düz deyirsən, mənim səhvimdir. Onda daha səhvim olur. Amma gəlirsiniz, amma onu səhv çıxadırsınız, düzsüz. Biz də bağırıq ki, orada düz heç nə yoxdur, hər şey əyridir. Yox, səhlənkarlıq. Bir sual verim sizə. Siz bilə, həyat yoldaşımız sizlə niyə şeydir, boşandı? Yox, üzr istəyirəm, üzr istəyirəm, sənə qurban, üzr istəyirəm, buyur. 5 ildə uşaq yox idi, boşanmırdı. Uşaq olan kimi niyə boşanmırdı? Bəli, uşaq olan kimi, bəli. Mən artıq bilirəm. Mən bilirəm, sualını havaya vermədim. Siz bilə, sizə görə, niyə boşandı? Mən çox üzr istəyirəm. Boşanmışdı. Mən indiki yoldaşım getdi onun yanına, dedi barışın, barışmaq istəyirdi. Oy, indiki yoldaşın kimdir? Nəyindir? Bəli, bəli. Yox, yoldaşın gedib barışıqa. Satlayayım sənə. Bir dəqiqə belə şey olur. Amil, üzr istəyirəm. Vahid məlim, bunu itirməyək. Yox, bircə dəqiqə. Nəyinizdir indiki yoldaşınız? Bircə dəqiqə. Ana kişi, artıq bilirəm. Sənə qurban. Sənin içində bir insan kimi laqeydlik var. Qadınlar kişi laqeydliyini xoşlanmırlar. Sadəcə olaraq, o qadın gördüyüb evlat dünyaya gəlsin, ondan sonra sən ona lazım döyüksən. Çünki deyir, canı ver canana ki, cana xoş olsun. Hər nadana can vermə, canına xoş olsun. O səni ilə halal bədənini sənə xoşluqla verir, sən isə o bədənin qədrini bilməyibsən. Ona görə də o uşaq olandan sonra sənə deyib, gedə bilərsən. Ay, Vahid müəllim, hələ o bir yana əsəbləşməyin. Adam deyir ki, indiki yoldaşım getdi, keçmiş yoldaşımın yanına, dedi, gəlin barışın. İki yaşında döyülmüş uşağın 8 ildən sonra gəlib deyirsən ki, mənim uşaqım, Loğman müəllimin sözü olmasın. Mənim nəvəmə başından bir dənə tük eləyələr, bilirsən nə deyir? Gücüm də çatmasa, özümə gücüm çatım, özümü məhv eləyərəm, heç olmasa o şeyi görməyim. Nə demişsin sanki sizə? Siz deyirdiniz ki, o xanımı mən vuram, ya nəsə deyirəm. Yox, yox, vuran demədi. Mənim sualıma cavab verin. İndiki yoldaşınız qohumdur? Yox, yox. Bəs necə getdi o xanımın yanına ki, gəlin barışın sizə? Psixologdur, psixologdur. İcra şöbəsindən göndərdilər ki... Elə bəlkə psixolog qatıb ailəm birbirinə, yox? Yox. Yox, o barışmaq istəyirdi. Hə, psixolog barışdıranda təzədən sizə aşıq oldu. Yox. Siz ona aşıq oldunuz. Yox, elə bil ki, yoldaşımı dilə gətirdi ki, qoy uşağı görsün. İndiki yoldaşın? Bəli. Hə, o mənada. Bəs dedin axı barışığı üçün? Dedi, nə qədər Quran, Allah iman dedi, o dedi, yox, qoymuram görməyə. Nəzə nicahdan sonra övladı var, yoxdur. Yoxdur, xey. Övladı yoxdur. Sən, yox, yox. Aydındır, yox, səhlənkarlıq da var, aydındır. İntiqam bəy, yenə də cəhd edirik, amma istənilən halda hüquqi yardım olunacaq bura gəlmişsinizsə və uşaqla görüş. Amma Loğman müəllimi, Mervan xanımın dediyi o məsələlər də var ki, sabah uşaq 10 yaşı var, indi artıq 11 olacaq bugün sabah. Ona deyə bilməliyik, 11 yaşlı uşaqları da görürük, maşallah. İndi köyünə 15-16 yaşlı insanların beynidir. Yəni, o uşağa deyə bilmərsən ki... Görkəmli apardırsan, İki yaşında nəvə, iki yaşında. Telefonu götürür, qrafik parolu qırır, girir, iqra, yühülür, oynur. Mən onu qızıl medalı, mən qızıl medalından qutarım orta məktəbi. Mən 8-ci sinifdə onu eləyənməzdim, hə kişi. Görürsünüz. Fərqə bax, intellekt sürətinə bax. İki yaşında uşaq girir, telefonu qırır,
grafik şey, parolu kırır, girir, igra yürür, oynur. 11 yaşında uşaq. Əskerlikdən gələn uşaq kimi düşünür bu gün. Bəli. Əgər zamana münasibətdə müqayisə eləsək. Onu aldatmaq olar. O bilmir ata nədir, ana nədir. Və alimentdən imtina edib, üstəgəl 6 ildə aliment ödəmirsiniz. Görün indi nələr baş verir həmin uşağın beynində, ailə tərəfindən. O yazılı olub. Fikirlər. Razılaşma olub. Ərəlbət razılaşıb ki, mən aliment ödəmirəm. Sən də uşağı istəmə məndən. Bu da razı olub. Hələ biz müqaviləni ehtibarsız qoymalıyıq. Laqeydli, Amir. Belə ata görüşməlidim indi uşağı ilə. Söhbət eləyir. Mən qarşımda oturan laqeyd insanı görürəm. Aqsaqqal, qadanam, uşağa fiziki güc gəlirdi deyim, mən o uşaqdan imtina elədim. Yox, yox, bu yalandır. Çünki mən... Hansı insan istəyər ki, nəftənin 3-4 günlük polis idarəsinə geçsin? Nə bir sualım var? Hazırda məhkəmələlik bir işiniz var. Xeyr. Yəni, alimətlə bağlı təkrar müraciət var. Yox, yox, heç bir işimiz yoxdur. Sadəcə olaraq mən istəyərdim ki, uşaq bilsin ki, onun atası var. Sadəcə onu istəyirəm uşaq bilsin. İstəmirəm uşağı görən və yaxud və s. Bu sizin haqqınızdır. İstəmirəm, amma... Uşaq verilişə baxırsa indi biləcək, dəm? Uşaq Yox, bu onun haqqıdır. Bir dəqiqə, gəlin məsələyə belə baxalım. Ya belə işləyiz. İntiqam bəy, biz deyilsiniz. Qardaş, qardaş gəlib bura, yaxşı eləyib. Bu qapı hamı açıqdır. Xalqın televiziyasıdır, millətin özü də deyil. Gəlib, xoş gəlib. İstənilən kömək eləməyə də komanda hazırdır. Minlərlə insana kömək eləm, minlərlə. Bir gün o statistikasını yoxlarıq, bəlkə də 10 minlərlə. Şişirdilmiş olmasın da. Sən gəlirsən bura ki, uşağımın məhəbbətini qazanasan bizim iştirakımızla. Buradan da deyirsən, o əxlaqsızlı donar kimi mən istifadə elədi. Uşağa da işgəncə verir, ana deyil. Axı bu verilişdən sonra bu uşaq təsadüfən verilişə baxsa, indi baxır da spesamı. Ümumiyyətlə sizi qəbul eləməyəcək. Baltanı da bilmək olur. Yəni sözlərin seçimi sizin bu barış üçün əhəmiyyətli məsələdir. Və siz 10 il atanı görməyən uşağa, onu saxlayan, əziyyət çəkən ana haqqında o fikri deyirsinizsə, bu sözsüz ki, yəqin oturub qulaq asır. Bir mənalı bu barış üçün yolları kəsirsiniz. Yəni, siz o qadınla evlənəndə, əgər dediyiniz psixi problemi var idisə, gərək evlənməyəkdiniz. Yox, psixi problemlə bağlı arayış varsa, o sizin məhkəməyə verə bilər ki, mənim heç bir psixi problemi yoxdur. Yəni, o uşaqları məhkəmə qərar da çıxartmazdı onun psixi problemi olsaydı. Yəni, burada bilirsiniz, ziddiyyətlər var, ona görə biz belə çaş-baş qalmış, başa çürürsünüz. Yəni, onun psixi problemi olsaydı, məhkəmə ona uşağı həval eləməzdir. Anam Barış, sən, bax, bu biri yolu seçdə, o həm ziyarət, həm ticarətdə çox sevimli artistimiz güzgünün qabağında durur. Biz demirik ki, alın bizim yerimizə vuruşun, ağıt. Sən ikinci variantı deyinə ki, qardaş, səbəbindən asılı olmayaraq boşanmışıq. O bir az əri xanımıdır. Xasiyyətimiz düz gəlmədi, boşandıq. Kömək elin övladımı görüm, o gözəl anadır. Anlaşılmazlıq olub, mən övladımı görüm də, səbəbin toyu olacaq. Qız da oğlandı. Səhər sən ona xeyir dua verəndə toyda, qudaları sağırında gəb yanında durmaq uyğun olsun. O qız qadın pisdir, psixi problemi var. Məndən bir donar kimi istifadə edir, ərə getmək məqsədə olmayıb. Axırıncı adamdır, ancaq uşağı versin, görüm. Bu mümkündürmü? Özdə qız, qız uşağı. Aydındır, yenə də bir vericil qoyaq, İntiqam bəy. Bu dəqiqə o son çıxışınız ki, alimətdən imtina eləmək və s. İnanın ki, o uşaq da sizi görməyəcək, bu bir mənalıdır. Tofiq bəy. Götürün mikrofonu, amma yenə də müraciətini anlayaq, görək nə baş verir. Tofiq bəy isə qardaşı ilə yola getmir. Neçə qardaş bacısınız, ay Tofiq bəy? Biz 12 bacı qardaşıdır. Ay, maşallah. Dördü rəhmətə gedir. Allah rəhmət eləsin. Mikrofonu yaxın tutun. Mənim özümü də üzr istəyirəm, böyüklərdən də elə hamımızdan üzr istəyirəm. 8 qız atarsın ya. Ay, maşallah. 19 dənə nəvəm var. Birinci nəvəm 18 ildir mənlə olur. 19 nəvə? 19 nəvə. Neçə yaşınız var? 62. 8 qız. Neçə yaşdır? 62. Amma o yaşı da vermək olmaz ha, 62 yaş ha? Uşaqları da, nəvələrim də özüm kimi istəyirəm, necə lazımdır, hörmət edirəm. Bir də Loğma müəllim, mənə görə yox ha, siz əsəbləşməyin, imkansız, qurban olar sizə. Yox, indidən deyir, əsəbləşməyin mənə də görə. Yox, yox, heç bir şey yoxdur burada, əsəbləşməyəcək. Mikrofona. Azərbaycana baxış eləmişsə, olan ərəzi bir əskərdir, ərəzi bir namı, bir alqışlamaq lazımdır. Qorxa-qorxa bir uşaq, birdən iki aprelə əskər gedir.
İkisi bu aprilde asker gelir. İkisi de ad günü. Siz nəvə nəticəni də görərsiniz Allah qoysa. İnşallah mənə qismət. 62 yaş. Vallahi verib qoy yaxından baxım. Vermək olmaz o yaşı. Bilir, zadım buradadır. Vasiqə buradadır. Neçə yaşınız var idi sizin Mirzə müəllim? Neçə yaşında evlənmişsiniz? Necə? Necə? Neçə yaşında evləndiniz? 32 yaşında. 32-33 yaşa keçən. Hə, onda nəvə söhbətin yəni, bir gecə oldu ona görə. Mən fikrim o yoldaşı yanında qaldı, qardaşın yanında qaldı. Deyir ki, nəticəyə əliyağa demişkən, dəmbədəmdir. Bəlkə də elə ola bilər ki, bir ay, iki aya onun nəticəsini hə, görsün. Tofiq müəllimi deyirsiniz. İmumiyyətlə qarışdırdım söhbəti. Yox, gedəcək apreldə, bu apreldə. 22-ci il apreldə iki siyasət. Aydındır, bəs neçə qardaş oldunuz dediniz? 8 qardaş, 4 qardaş. 8 qardaş. 4-ü, 3-ü rəhmətə gedib, 4-ü qardaşlardan. İndi bu 4 qardaşdan neçəsi yola getmir? Heç kim, bir dənə axırıncı qardaşım dedin, Loğman müəllim hüquqşunu astı da. 3 davasıdır, qardaş, torpaq haqqında şahı. Loğman müəllim, buna görə əsəbləşməyin. Burası da deyirəm, yəni... Deyirəm, yəni... Yox, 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 Allah canınızı... Yo, yo. Sizi var, sizi əski olmuyor. Mənə gələmləşdirərlər, başqasını. Yox, yox. Əzəl, sizə kömür. Sizi, elə, verliş... Gəlin, əyləşin, gəlin, əyləşin. Hansı verliş... Bir dənə qonağın tarihi ilə bağlı deyil. Estağfurullah. Loğman... Ama sizə kömür. Bəli. Loğman müəllim. Loğman müəllim, sizi hər verişdə sevirlər. O bir mənalıdır, yəni yaltaqlama olmasın. İndi hansı qardaşdan da əsas problem? Axırıncı qardaşım. Adı nədir? Füzuli Baxşı. Nə istəyir sizdən? Mənim torbağımın 2.9-u ekspertiz rəyi də var. Zəbd edib, qətnama da çıxıb. Buraxmır da, yəni bu nəvənin adına vermək istəyirəm, buraxmır torbağı da. Mən neyinim? 2000... Evdir, içində ev var, yoxsa ayrı yerdədir? Yox, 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 boş torbağdır. Qardaşınızın neçə uşaq var? Bəli, 3 uşaq. 21 sotka torbağı da bu dağa gəlsin. Mənim yoldaşımdır. Etibarnama da məndə Məlim. İndi bu torpağın üstündə olmuşsunuz düşmən? Yox, yəni dağlaşma əzad, heç bir dava, heç bir artıq hərəkət yoxdur. Yəni yuxarıda Allah var, iki dəvə yol getmişəm Kərbalaya. Gör, qardaş nə deyib, onu uşağın adına vermək istəyirəm, məlim. Yəni bu 2.9 əbdir, üzr istəyirəm. 6 dənə kürəkənin maşını var, 19 nəvə həyətə girə bilmir. Öz qardaşımın həyətində ev tikmişdim. İndi mən neyinim, bax, məndə günah yoxdur. Maşın qaba-qaba, bir dənə o 6-ın var, şəndə var. Maşınlar keçə bilmir həyətimizə, deyil. Keçir, dağlaldı. Bir dənə söz deyim. İndi mən başa düşürəm, qanun var, hüquq var, hər şeyi anlayıram. Yox, bir dəqiq, bir dəqiq. Fikrimi üzr istəyirəm. Bilirsiniz, mən ümumiyyətlə düşünürəm ki, bu doğmaların bir-birindən əmlak, mülk davaları biraz mənə həmişə çox içimi dağıdır. Çox mənə pis təsir edir. Bax, maşallah 8 evladınız var. Neçə nəvə? 18? 18 nəvə. 19. Böyük bir icmadır. Bunlar hamısı bir yerə yığışsa, yaxşı bir iş də quracaqlar, pul da qazanacaqlar, ondan artıq torpaqlar da alacaqlar, nə bilim, var dövlətləri də olur. Siz ailədə o fikri yayın, əməyə, gəlirə, qazanca və yaxud işə marağı oyadın ki, bu sizin bu böyük bir qüvvə, bu icma böyük. Doğrudan da böyük. Onlar bəlkə də ondan da artıq torpaqlar ala bilərlər, işləri ilə, qazancları ilə, qardaşla. Bilmirəm, nə bilim, mən belə düşünürəm ki, yaxşı olar ki, sən qüvvəni ver o həmrəliyə ailənin içində. Əlbələ verin. Nə bilim, bir iş bacarıqlarını artırmağa gəlir. Bizim yerimiz olardı, bizə torpaq lazımdır. Bu bir ikinci, yox, bir dəqiqə onu deyirəm ki, nəvəni düşünürsünüz, nəvəni evlatları düşünər də, sizin evlatlarınız onları düşünəcək. Necə bax, bir çadır yeri də yox deyir. Bir dənə 06, könlə 06-im var, girirəm, daldalı çıxarım. Bəs o hasarı çəkəndə hara baxırdınız? Evdə olmamışı, Qurana and olsun. Polislər gəldi, çəpəri... Evdə yox idiniz? Evdə olmamışı, polis, İslam müəllim, İslam hümməti... Bu işin... Reklama çıxaq, qaydaq, Loğman müəllim, reklama çıxaq. Bəli, davam edirik. Ümumiyyətlə, qayıtdıq dərhal mövzuya. Hüquqi tərəfi, qardaşlarım mübarək. Mənəvi tərəfi. Hüquqi tərəfi aydındır.
Mənəvi tərəfin deyəndə bugün səhər-səhər bu verişə gələndə, bayrağımı geyinib çıxanda tiktak deydi, yoxsa bir aforizmə rast gəldim. Kişini toxluqda, arvadı yoxluqda, qardaşı vərəsəlikdə tanıyırsın. Aha. Təbii ki, mənim sözüm də öyüdür, bu böyüklərimizin şaxaq ədəbiyyatına. Əvvəldə yazı yox idi, dədələrimiz nə inirdi? Bax, belə deyilər, gəl bizə çatır. Hüquqi məsələ necədir? 6 sot torpaq sahəsi var, təxminən 3 sotu bundan xanımınındır. Balaca qardaş gəlib bura zəbt edib, zabor tikib, bunlar öz mülkiyyətindən sərbəst istifadə edə bilmir. Xanım müraciət edir məhkəməyə, məhkəmə ekspertisi təyin edir, ekspert rəy verir ki, bəli, o qardaş girib bunların yerinə tikib. Məhkəmə də deyib ki, daş tökülsün, bunların hüququ bərpa olsun. Onlar bundan şikayət yazıb Şirvan apellyasiya məhkəməsinə. Qardaş ehtiyat edir ki, hələ məhkəmə olmayıb, ha. Apellyasiya məhkəməsi istəyir o ekspertinə ləğv eləsin. Qanunu qətnaməni ləğv eləsin. Ehtiyat edir. Bizdən kömək istəyir sizdən ki, ictimai nəzarətə götürəsiniz. Yox, təbii ki, məhkəmənin qərarı var. Necə ləğv eləyə bilərsiniz çıxarışınızı, qardaş? Yalan demə. Yəni istəyir apellyasiyada iş nəzarətdə olsun. Həm təmsilçi mi verəsiniz? Təbii ki, verərik, amma istənilən halda məncə uğur elə bunların özlərinin olacaq, deyil mi? Lənkəran rayon məhkəməsi Azərbaycan Respublikası adından qətnamə qəbul eləyib. Bu dəli döyük, üzr istəyirəm, götürsün onun bunu. Bax, araşdırıb. İndi qardaşa hardan məlumat daxil olub ki, hələ məhkəmələr haqqında qanunda deyir ki, müşavirə otağına gedənə qədər, gedir ki, müşaviriyə, sonra gəlir, elan elir. Özü də bilmir nə qərar çıxadacaq. Orada Femidanın çaşqaları var da. İndi qardaş, indidən deyir ki, məhkəmə, ola bilər ki, ehtimal var. Mikrofonan olmuş. Həm qərarı ləğv eləsin, həm ekspertin rəyi var ki, o bunun həyətinə girib ləğv eləsin. Deyir, hətta mənim mülkiyyətimi də ləğv eləyə bilər. Öləcəm, deyir. Hakim mi dedi sizə? İlham Əsədov. Dəhral sədrə müraciət edib, həmin hakimi dəyişmək, etiraz hüququ var vətəndaş. Hakim qabaqsadan öz fikrin dedisə, o hakim deyil, işə baxa bilməz. Bu vətəndaşın iddiası, deyil, əlində də sübutu yoxdur. Sübut deyəndə, zədə, diski qaldırın, gənin hakim mənə nə deyir? Yüzalda deyibsə video var. 2000, mənim bazada olar. Bu dəqiqə, mən onların məhkəməsini bilmirəm, Bakıda. Başşəhər məhkəmələrində necədir, Amir Məhəm, siz məhkəmə hər dəqiqə girmişsiniz artıq. Hakim deyir ki, icazə verirsiniz, başlayaq, knopkanı vururam. Başlayın, mikrofona danışın, bura baxın, həm video əmə ediyor, protokol gedir. Əvvəl sübut eləmək olmurdu, Vahid Məhəm dedi, 3 dedim, o da deyir, Quran haqqı 2 dedi, ən gözəl elə sübut budur da. O disk də gedir yuxarı instansiya, ondan şikayət veriləndə o gedir yuxarıya ki, yuxarıda oturan hakim dedi, kimə inanım? Mən də deyil, İlham Əsədovun gözəl tanıyıram. İndi bir işləmiş, deyil, yox, indi yoldaş kimi tanıyıram. Mən demirəm, pis deyək. Bura kimisə tərifləmək, vurmaq yeri deyil. Bura belə televiziyadır. Amma inanmıram bir hakim çıxa deyək ki, mən sənə mülkiyyəti də ləğv edəcəm. Məhkəmə, bunun nə qədər düşmən olasan ki, hiddət səni boğa, hakimlik vəzifəsi olmaz. Bəlkə bunlar zalda xoş olmayan açıqlamalar, davranışlar ediblər hakimə qarşı. İki sutka həbs eləsin. Bir sutka həbs eləsin. Məmur dözümlülüyü var da. Cərmə eləsin. Məmur dözümlülüyü var. 11 avqust 2021-ci il. Müsəd Mirzəyev qatlaması ilə bax. Qardaş, əgər bəzi şeylər var ki... Alo, Sadiqə xanım, salam, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sadiqə xanım, Tofiq bəyə tanıyırsınız mı, qaynınız? Bəli, tanıyıram. Tofiq bəy sizdən narazıdır, sizin yoldaşınıza, yəni qardaşından deyil. Məhkəmənin əslində udub, amma bizə də müraciət edir ki, bəs Sadiqə xanım və yoldaşı mənə əziyyət verir, hasarı sökmürlər, iki qardaş düşmən olmuşuq, hətta belə başa düşdüm ki, elə sizin də və onun yoldaşının da bir mübahisəsi var. Sözü deyirsiniz, bu iş məhkəmədədirsə, Mən xanımın timsalında digər xanımlara da bir şey deyim. Hər bir şəxsin fəaliyyəti qanunla tənzimlənir. Sürücünün də, televiziya aparatçısının da, ekspertin də, vəkilin də, polisin də, televiziyalar haqqında qanunda. Müstəqil mətbuat, informasiya toplamaq haqqında televiziyanın hüququ var. İctimailəşdirəndə vətəndaş gəlir, adam var, bugün qazimiz gəlir, üzr istirəm də.
İndi televiziyaya qarışmasın, jurnalist qarışmasın ki, kiminsə kestinə toxunacaq. O boyda kişi gəlib deyir ki... Kişi haqlıdır, ona görə onlar da öyrəşiblər, çox bir səsi bağladı onun danışığında. Öyrəşiblər məhkəmələrə getməyə. Əgər siz hesab edirsiniz ki, gözəl bacım, televiziya, spes kanalı, Amil sizin kestinizə toxundu, verin məhkəməyə biz gəlib sübut eləyik ki, bizim haqqımız var o iş ictimai əşkilə, yoxsa yox. Yadınızdadır mı? Qaçdılar, 20 min pul istəyir. 20 min istədi, sonra 50 min də bir başqası istəmişdi, halbuki ikisi də danışıb Ayfirdə. Birində Loğman müəllim, birində Elvin Səlim, o birində Tağı sağ olsun, Tağı Hüseynov da öz qardaşını göndərmişdi. Yəni, dəhşətdirlər, bunlar elə bilirlər ki, bəziləri, hamıya aid deyil. Televiziyada yox verə bilmərsən, bəzən gedir sizə çəkilişə, mən bir endirimləri çəkmişdim, deməli, yazıb 95% endirim. Getmişəm, bir hamısında 95%. Deyirəm ki, qardaş, mənə bir faktura göstərin, bir sənət göstərin ki, mən bilim ki, bu malın qiyməti, indi olub 5 manat. Yox, sən kimsə, getdi verdi mənə məhkəmiyə. Gəldi, bizdən icazəsiz çəkiliş elədi. Axı, sən ictimai yerdə xidmət göstərirsən. Mən sənin evinə girməmişəm, üzr istəyirəm, yataq otağına girməmişəm. Sənin qəbul elədiyin insanlar kimi daxil olmuşam. Və mənə göstərə bilmirsən, bir qaymə çıxarda bilmirsən ki, qardaş, bax da mən niyə 95% indirim eləmişəm? Amir mənim, sənin bugün böyük bir bronun var da, vəkillər bronu. Bəli, artıq... Olmasa belə, bir tanıdığın bir jurnalist səhvin olsa, sənin kişiliyin çatar üzr də istəyə bilərsən. Vətəndaşdan da, xalqdan da. Amma sənin burada bir səhvin yoxdur. Verilişdə yuxşunas mənəm, kesin versin məhkəməyə, sən ailə sirrinə toxunmursan. Deyirsən, niyə kişinin qanunla dövlət verilir, torbağın zəbb eləmsin? Məhkəmənin çatdığı qərar. Məhkəmənin gücü çatmır. O qədər olub ki, məhkəmə başqa qərar verib, burada insanlar öpüşüb, ayrılıb, gedib, hər şeydə məhkəməsiz. Məhkəmə də çalışır ki, barışçısın da. Tofiq müəllimə kömək olunacaq, kömək edəcək Tofiq müəllimə. Tofiq müəllim, inşallah digər məhkəmə olsun nümayəndələrimiz. Loğman müəllim də artıq aramıza qoşulur. Loğman müəllimdən 17 vəkil oldu bizim verilişimizdə. Bundan sonra Loğman müəllim, bax, ayda bir dəfə də olsa gəlin qonağımız olun. Üstə gəl, hər zaman Loğman müəllim də bizə təmənası kömək etdi. Və biz vəkillər kollegiyası ilə bir yerdə demək olar əməkdaşlıq edirik. 17 vəkil, heç bir layihədə də belə bir şey yoxdur. Biz də bir vəkili yenə də deyirəm, 30-dırarıq orada Mehriban xanım, deyilmi? Deyərik, gəl danış, get özün üçün, ancaq sən gəl. Biz bunu eləmirik, 17 vəkil, sonuncu vəkil də bu dəfə Loğman. Bəs, ona görə sizə söz veririk ki, elə apellyasiya məhkəməsində də yanınızda olacaq və elə bəllidir, elə siz elə yaxşı başı çıxartmışsınız. Keçək digər məsələyə, deməli, Nəcməddin. Əslində, qəzalarla bağlı biz danışırıq, ona görə bu həftəni istəmişdik qəzaları qoyaq mövzu, hələ bir nəfər də gəlməlidir, sujeti hazırlanacaq. Nəcməddində isə yol nəqliyyat hadisəsi baş verib, atanız qəzaya düşüb, deyilmi? Necə olub ay Nəcməddin hadisə? Avqustun 21-i atam Mamedov Ülqar yol qəzası keçirdi. Yəni, Ağcabədi balansiyasında götürmədi balansiya. Vəziyyəti ağır olduğuna görə kəllə beyin travması 25 milli elə bir şey beyninə qan sızmışdı. Gətirdi bura Respikansk balansiyayı. Burada 2 ay müddətində elə bir şey, belə deyim də, həkimin köməklərinə baxmayaraq atam dünyasını dəyişdi. Oktyabrın 21-i. Ölənlər üzrə rəhmət. Yəni, mən də şikayətçi oldum. Çünki niyə? Atam rəhmətə gedəndən vuran adam bir dəfə mənim qapımı açmayıb. Ki, Allah rəhmət eləsin. Allahın bir dənə quru zəngin eləməyib ki, Allah rəhmət eləsin. Kimdə olub qəza zamanı dedilər? Vuranda olubdur. Atam yolun qırağında gözlüyü ki, maşın keçsin, yolun qırağında gəlib üstündən keçsin. Piyada keçidi var mı orada? Xeyr, Ağcabədi rayonunda yoxdur. Rayonunda yoxdur. Yəni, var ya, yəqin həmin yerdən keçməyib. Amma Loğman müəllim, yolun qanında qardaşım, hadi üzr istəyirəm, bak 2-3 məqama mən toxunmasam ölərim. Loğman müəllimin ürəyi doldu. 10 dənə kanal var, hamı deyir biz 10 milyon baxır, elə deyil. O sözü mən də deyirəm, deyirəm, 10 milyonun işi cücüqtarıb oturub amilə baxır. Hərənin öz, yox, hərənin öz pərəstişəsi var, çevir də adam var, böyle açır iminlə sənə baxır, adam da var başqa qanım. Burada cıqarlıq eləmək, cırnamaq olmaz. Sən də elə bax ki, qayın uğurlamasında deyir, biz beləyik də başqa günü 50 dəfə. Sən də elə çək ki, ürəyə toxunsun. Bax, qardaşım, bir söz dedin, onu burada dedin, amma bir də deməyin. Əhalinin, Səhiyyə Nazirliyinin, təbibin, əhalinin sağlamlığı haqqında qanunda məni götürmədilər, ağırsan yoxdur. Götürür. Onda o avadanlıqlar olmadığı üçün daha kvalifikasiyonlu banisə özləri aparmalıdır.
götürmürüm. Səhiyyə Nazirinin dövlət idarəsi vətəndaşı taleyinə baş başa qoya bilməz. Eləyibsə də səhv eləyib bundan sonra eləməsin. Elə deyir aparıblar da. Yo, deyir imtina elədi biz apardıq. Dedi ağırdı götürmədilər. Ağır olub ona görə. Ağır olub. Protokol qoyur. İkinci. İkinci bu avtoavariyaların iki müstəvidə həlli var. Biri dədə baba, biri qanuni. Dədə babanı indi məndən yaxşı bilər. Mirzə mənim də var, mənim də. Vuran bir elçi Seyid Aqsaqqal götürüb gedirdi qapısına, deyirdi qardaş, avtovariya ehtiyatsızdan törədilən cinayətlər qrupuna aiddir. Qəstindən səni tanımırdım ki, pisliyə eləməmişəm. Sənin də üç oğlun maşın sürür, hamının başına gələ bilər. Bunu qovurdular. Yo, sənin xeyribə danışıram, qardaş. Qapıdan qovurdular, döyürdülər indi analar da, indi istisi birinci gün getmişsən də, yəni 40-ında zadında. Yenə gəlirdi 5 kisə, un gətirirdi, qənd gətirirdi, kəşi məni tutdur, ona görə gəlməmişəm. İnsani borcumu verməyə gəlmişəm. Bu, bunun bu tərəfidir. Amma qanun deyir ki, əgər o adam mühakimə olunursa, hökum oxunacaqsa, Amir müəllim, vətəndaşın müəyyən olunmayan yerdən keçməsi inzibati xətadır. 40 manat cərməsi var, adam öldürmək başqa şeydir. Bu demək deyil ki, oradan keçmir. Sürücü yenə diqqətli olmalıdır, işıqı olmalıdır, nəzarət edir. Hər bir halda demirəm, ədalətlidir, ədalətsizdir. Ha. Amma bugünkü qanun vericiliyi müzakirə eləmirik ki, bugünkü qanun vericiliyə görə əgər sürücü yol müəyyən olunmuş oldu, olmadı, keçən yerdə vurub, nəticədə insan ölübsə, onu dövlət məsuliyyətə cəlb edir. Deyirsiniz, hafta var ya, hafta var ya. Amma bu müddətdir gedə bilir də bəzən 4 ay, 5 ay, 7 biri, ay keçə bilir. 1 il, 8 ay. Vətəndaşın məlumatı bundan əgər olmalıdır sürücünün, ki. Bax, müddət sürücünün, bax, sürücünün özünün də qısısınsa, 3 ilə onun qısısı almayanca məhkəmə işə bax. İstintaqı da gedişatın cinayətçini dayandırırlar. Hı-hı. Nəticədə bir ona cəza təyin olunur yəqin ki də. Orada nəzərə alınır. Yəni əgər vətəndaşınla barışmışsansa, ona dəymiş ziyan ödəmişsənsə, sənə çox əlverişli bir cəza kəsirlər. Yatmışda tətbiq eləmək olar, azadlıqdan məhrum edilməyən cəza da olar. Yox, tərəf gəlib desə, şikayətçiyəm, özüm odduram, ən ağır həmin maddənin sanksiyasını verirlər. Mən İstənilən də fürsətdən istifadə eləyib, mən demirəm, o qədər ağsaqqalıq dövlətə, xalqa, millətə ağıl verək. Əstəğfurullah, mən xalqımın ən kiçik zərrəciyiyəm, burada oturmuşam. Amma belə hadisə olanda, İnsan olaraq getmək lazımdır qapıya. Sən onu bilə-bilə eləməmsən. Hər bir sürücünün başına gələ bilər, heç kim ondan sığortalanmayıb. Ölən günü getmə, 40-ı get, bir kəndin axsaqqalın götür, qarasaq, seyidin götür, nə bilim, mental var da. Get, özə geyib deməyə pulu verirəm məni bura, o qan algı satqısı olmasın. Hərçənç Quranda da məndən yaxşı bilərsiniz, qan bahası deyilən bir şey var. Kişini öldürəndə bir dəvə, arvadı iki dəvə, mən dəqiq bilmirəm. Bu dəqiq İranda da avtomobillə qəza törədirsənsə, İranda və bəzi ərəb ölkələrində bu var həqiqətən də. Qan pulu verilir, qan pulu. Həmin adam həbs edilmir. Qan pulun ödəməklə, yəni bu avtomobil qəzasından gedir söhbət. Atanızın adı nə idi? İlqar. İlqar bəy neçə yaşı var idi? 63 təqəllüdür. 63. Amir bəy, bir də bilsən bu niyə belə olur? Mən bir dənə deyim, yəqin ki, məndən razılaşırlar. Toy eləyəndə bir cöngə alırsan, pul qoyursan qırağa, hazırlaşırsan. Bu işdən gələndə qəfil meydin qoyurlar qapıya. Bəlkə sənin evində 100 manatın yoxdur. Ola bilər də. Yox, heç gəlməyib. Şükür o qəndi. Heç gəlməyib. Atam Əziz oldu adı buranın. Əziz ağa. Əziz ağa. Əziz ağa bəyin neçə yaşı var? Valla yalan deyərəm. Mən onu tanımırdım. Heç yəni, görməmişsiniz. Qəza müddətində əvvəl görməmişəm. Bəli, bu qəzadan sonra mən onu tanımışam. Yox, qəzada gördünüz, xəstəxanəyə gəldi mi? Gəldi, deyirəm. Ona bayaq dediniz ki, birinci uşaq üzərində valideynlər spekulyasiya edir. Pis tərəf, yaxşı tərəf. Burada da mən bir qafıya getmişəm. Demişəm, mən vəkiləm, mən öldürməyəcəksiniz. Gəlmişəm barışığa. Deyib qızımı ərə versin, oğlum əsgərlikdən gəlir ona ev alın. Bax, bu gözüm kör olsun. Mən xalqıma qurban olaram, gətirib işi qoyaram, adın sil, adın vermə də, ayıb dedik. İnanırıq. İşi qoyum sənə, ver çək peçatı ilə, sabıncı rayon məhkəməsinin hökmü çıxıb. Deyir, qızımı ərə ver, cəhizini al, oğlumu evləndir, cöngə al, biznesim var, dəlləyxana açacağım, 3000 də bura ver, kişi dedi qoy, məni güllələsinlər, işini ver. Burada da suyu istifadə qaydaları var, ha. Qanunda deyir, hər kəs hüquqlarını vicdanla həyata keçirməlidir. Sənin hüququn pozulan yerdə mənim hüququm dayanır ucu. Deyirlər, atalarımız nə şiş yansın, nə kebab yansın. İndi mən bir xata da eləmişəm, indi mən sənin nəvələri verə verəsin, öyrəm ki, mən rəhmətli ilə bağlı
xəsarətləri, məsələn... Qoyun soracaq, gəldi xəstəxanaya, nə dedi? Gəldi, birinci dəfə buranda əməliyyatında gəldi, 1700 manat həkimə verdi, yəni buralı Elifdir, 4000 manata qədər köməkliyi elədi. İkinci, üçüncü əməliyyatında... Elifdə yazıq. İkinci, üçüncü əməliyyat, dedi mənim istəyir, gedin nə bilirsiniz Elif. Bəlkə, bax, bəlkə siz tez-tez zəng eləmişsiniz, bu da olaraq insanlarda. Aparan müstəntiqə. Müstəntiq dedi ki, mən işimi düzgün aparam belə-elə. Ancaq müstəntiqin masistəki sözü o oldu ki, adam ekspertiziyada aparırlar. Dedi, ekspertiziyanın rəyi çıxanda mən o adamı salmaq hüququm var. Ancaq bir aydır ekspertiziyanın rəyi çıxıbdı, vuran adam hələ çöldədir. Bəs dedi, yaxı iş araşdırılır da, bax, sizi maarifləndirmək üçün biz bura dəvət edirik, bir barədə. Mervan xanım, mikrofona, Loğma Məlif söz verəcək. Prokurorluğun, verirəm, bir saniyə Mervan xanım sizə verər, öz baxdığında mənə bir 5 saniyə. Hə, verdi. Bax, prokurorluğun necə iş aparması, həbs qəti imkan tədbirinin nə vaxt seçməsi bizə aid deyil. Onu burada müzakirəmək üçün, gələ biz baş prokurorun nümayəndəsi olaq. Siz deyirsiniz ki, sahib gəlmədi, hamı dedi, bu necə adamdır gəlməyib. İndisi gəlib 4000-də xəstək. Qalanım verə bilməyib. Qardaş, Allah qəni rəhmət eləsin. Bunlar ayrı-ayrı anlayışlardır ki, biri vurur, heç saymıq gəlməyib. Hadisə yerindən qaçmayıb dedilər indi. Mənə deyirlər ki, hadisə yerindən də qaçmayıb. Qaçmayıbsa, gəlir 4000-də verib, ola bilər desin, utanında öldürdü, Mervan xanım, götürün mikrofonu. Ümumiyyətlə, belə hallarda da ailələrdə oradan da, indi bax, sizə görə, adını unutdum daha doğrusu, Nəcməddin. Ümumiyyətlə, mən bilmək istəyirəm ki, bunlar cəzə istəyir, yoxsa pul istəyir? Həbs edilməsini mi siz? Qoyuram. Bəs indi o adamın da çəkdiyi, indi 4000 siz deyirsiniz, bir 6000-ə gəlir çatırda indi o. Bəs onun çəkdiyi ödənişlər? Deməli, belə bir çıxmasında. Məncə, sonradan sizi kimsə öyrədi, incimin, Nəcməddin mənim bu sözümdən. Siz sonradan, bax, yəni nəsə istəyəmişsiniz, qoşun. Yaxşı, qoşun Əziz ağanı, qoşun. Görə Əziz ağa hansı argumentləri səsləndirir. Allah rəhmət eləsin atanızı, amma yenə də... Allah rəhmət eləsin. Bilsiniz, o nə pul, nə cəzə onu qaytarmır. Ədalət istəyirsə, cinayət işi başlanıb. Yəni, burada bu məsələnin müzakirəsi belədir ki, əgər tədbir görülməsəydi, orada istintak getməsəydi, biz deyərdik ki, hə, burada hansısa bir problem var. Məsələ ondadır ki, cinayət işi... Müstəntiq də dəyişilib, Mehriban xanım. Müstəntiq dəyişilib, əmən müstəntiq mağazan gelədi ki, mən sevinirəm ki, iş məndən çıxdım. Ay, oğlum, mənim başım. Bir dəqiqə, qulaq az. O istintak dövrü var da, istintak dövrünün müddəti var. İndi 3 ayda olur, Loğma məlum bilir. 4-cü an. Ola bilər ki... Əziz ağa bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Space televiziyasından Amil Xəlildir sizi narahat edən. Buyurunuz, buyurunuz. Bura Nəcməddin gəlib Əziz ağa bəy verilişimizə və əslində biz araşdırdıq yenə də, burada gələndə soruşdur. Siz də bu İlqar bəy rəhmətli ilə bağlı üzərinizə düşənləri etmişsiniz. Bu reallıqdır, xərcləriniz çəkilir və s. Bəli, bəli, qanun şəkildə, qanun şəkildə. Bax, amma sizdən də öyrənək, indi oğlu niyə sizdən narazıdır və deyir, hətta həbs edirsin, amma siz hadisə yerindən qaçmamışsınız. Xərcləriniz var. Yox, qaçmamışam, 2 ayda arxasından getmişəm, 4500 manatda onlar özləri yazıb etiraf edir. Yazdıqca izahat veriblər ki, yəni bütün istintak sənətlərinin arasındadır. İki ay maddi mənəvi dəstək olmuşam. İndi də məndən 15 min pul istəyir. Mən 15 minim 20-yə qalxıb. Yəni, gecə yatıq, səhər deyir 20. Bəy, indi yaxşı. Hələ gedəndən sonra laf qanunu kənara qoyar. Hətta, bir dəqiqə gözünə, Əziz ağa bəy, hətta Nəcməddin, sizin bu barədə yazışmanız da var. Bax, indi niyə də niyə? Pul verəndə atanız diriləcəkmi? Bax, izin mi, ne mənim bu sözümdən? Təbii ki, haqqınız ola bilər pul istəmək. Bu, ayrı məsələ. Amma mən sizə demirəm, Əziz ağa bəy, gözünüz zəhmət olmasın. Bu kişidən, bu 15 minin, 20 minindən düz deyir, düşüb aşağı var. İstəyəndə ata diriləcəkmi? İlqar bəy diriləcəkmi? Bax, tam ki... Bax, tək sizə aidiyyəti yaxşı olmasın. Mənim özümə maraqlıdır. Burada bir amil var. Ata evə gəlir gətirən idisə, ola bilsin ki, bir dəqiqə, evin baxanı idisə, gəlir gətirən, o müəyyən bir, bilsiniz, öz aralarında razılaşma olardı ki, biz bərpa olanana qədər, indi bu da qanun içində deyir, bilmirəm, qanunla bunu təzimləmək. Mən vəkiləyəm, ayəmə 10 min pul qazanıram. İndi birinin tormuzu tutmadı, bədbəx gəldi, məni vurdu.
İndi mənə 4 milyon 800 min Azərbaycanda real da mı ödəsin? Yok yok, real deyil. Mənim dediğim bilirəm. Yaxşı biri bıçağla vurur öldürür. Nə verir orada? Yok bir dəqiqə Loğman bəy. Mənim dediğim real deyil. Amma evin gəlir gətirənsə siz sağlam adamsız, işləyirsiniz və yaxud müəyyən bir dəstək ola bilər. Amma o böyük məbləğ tələb eləmək üçün pensiya var da, ailə başçısı itirdiyinə görə təqaüd alacaqlar. 20 min sen, siz nə dediniz o zaman? Onu deyin, izah edin. Mən ona dedim ki, gətirin xərci, yaz xərci kömək eləyin, başdaşına qoydurum. Bax, bu dərəcədə laf kreditə girin, mən müəllim adamam, ali təhsil müəssisəsində işləyirəm. Yəni o insanlıq baxımından mən imkanım olmasa da borc xərc kömək eləyim. Müəllim adamsınız. Bəli, bəli, müəllim. Bəs hadisəni deyin. Hadisə necə oldu? Deyir, bəs yolun qırağında. Hadisə 22 avqust Ağcabədi rayonunun Üzeyir Hacıbəyli küçəsində mən evə gedirdim. Gedərəm amma qabaqda qara bir maşın dayanmışdı cip. Aha. Bu İlqar, üzr istəyirəm, son vaxtlar qabağı yaxşı oğlan olubdu, son vaxtlar alkoqalizmdən əziyyət çəkirdi. Cilindən spirt butulkası da çıxdı. Mən onu xəstəxanaya aparanda, onun ayağına yardım göstərəndə həkim cibindən spirt butulkası çıxartdı. Bu qəflətən özünü atdı maşının qabağına. Mən piyada keçidində vurmadım. Sürətim böyütüldü, maşınım saz vəziyyətdə idi, qoyub qaçmadım. 2 ay maddi, mənəvi yardımını da göstərdim. 4500 manata qədər özləri yazılı sürətdə etiraf ediblər. Yaxşı, indi yaxşı, bu hansı dərəcədə bu, nəyə sığır ki, bu hansı təcrübəyə sığır ki, məndən bu 20 min təzmin pul istəyir. Məllim, məllim, üzr istəyirəm. Vahid məllimdir. Sizdə bir sualım var. Buyurun, Vahid. Buyurun. Cibindən spirt tukası çıxdı, nəfəsindən də spirt gəlirdi mi? Nəfəsindən spirt gəlirdi, yox, ey. Yox. İyi götürmüşdü, iyi götürmüşdü. Xəstəxananın reanimasiya şöbəsini iyi götürmüşdü. Xəstəxanada da yazılıb hətta ki, sərxoşdur. Yazdılar, yazdılar. Hamısını testdən keçirdilər. Mən də alkotestdən keçirdilər. Dedilər, qulağıma dedilər. Onu da alkotestdən keçirdilər. Yazılıb, yazılıb ki, sərxoşdur. Mehriban xanım, mən bilirəm ki, siz ədalətli adamsınız. Həmişə balans saxlamısınız. Kim birinci qaçdı gəldi, yox da. İndi yaxşı. O hökum qüvvəyə minsə müəllimi də işdən qovacaqlar. Məhkum adam ali təhsil müəssisəsində təhsil haqqında qanun var. Müəllim ola bilməz. Bunun ziyanı kim ödəyəcək? Yaxşı. Hətta problem odur ki, mən ona görə bayaq sualı verdim ki, siz cəza istəyirsiniz, pul istəyirsiniz. Mən bilirəm əksəriyyət. Mən demirdim, məndə var idi o müəllim. Pul istəyirəm. Pul olmasa çürütmək istəyirəm, geçsin yaz. Ay Əzzağa müəllim. Atasının meyli ilə manipulyasiya eləyirlər. Belə şey olmaz. Mənim də anamı maşın vurmuşdu. İnan mənə gəlmədilər. Gəlmədilər. Heç kömək də eləmədilər də ummadıqda. Mənim anam gedəndən sonra mən tüpürüm o milyonlara. Siftədən mənim ölümü sayıydı. Yasinə gəlirdi. Mən siz media içmişsiniz də elə deyil. Yox, sizə demir. Əzzağa müəllim deyir ki, heç bizim yasımıza gəlmədilər. Şey, İlqar deyir. Yox, bizə sipariş elədi. Mənə bibiləri də, bibiləri sipariş elədi ki, o bura ayağın qoymasa. Qoysa uşaqlara deyəcəm, saxlasınlar. Bibi kimdir deyəndə ki, bibi rəhmətliyin bacısı. Nə olsun, mən də o evladıyam da. Mən üç dənə bacısı. Elə bax, Nəcməddin, siz elə kənar müdaxilələr, kənar insanlar, bax, belə hələ bir yandan bilsiniz. Mən kanaldan qorxuram, gəlmirəm. Küçədə çıxanda deyirəm, qurban olum, gəldim, amirəm. And olsun Allaha. Allahın da olsun, əgər Əzzağa müəllim bu araşdırma aparmasaydıq, 1 manat da ödəməsəydi və s. Mən günü bu gün, bax, öz adımızdan yazardım. Amma adam üzərinə düşəni edib. Yenə də deyir, götürürəm, başdaşını götürürəm. Amma məncə, Nəcməddin, üzərimizdə Allahı görüb danışmalıyıq. İnanın Allaha. Allahımız böyükdür. Allahımız haqqı da demişəm ki, başdaşını da götürürüm. Bunları sadəcə olaraq, bax, yaxşı, mən elə qaçan idimsa, yaxşı yerinə gəlmədin. Mən qaçan idimsa, elə birinci gündən deyərdim ki, mənim imkanım yoxdur. Sığorta var, düzdür, dövlətin sığortası var, amma yenə nə istədilər verdim, nə istədilər verdim, axırıncı qətimə kimi. Yaxşı balansiya yaxşı. Yalvara-yalvara alırdım mən o pulu. Hətta balansiyanın qabağında mənə təhkir. Ay İlqar, verir də, valla, indi yenə də deyirəm, o müəllim desəydi ki, mən heç, məsələm, eşitsəydim ki, manat ödəməyib,
And olsun Allah'a bu gün Loğman müəllimdən xahiş edərdim ki, yazın, pozun, bu adam niyə qaçıb hadisə yerindən? Amma mən araşdıranda verilişdən əvvəl də ki, bəs bu adam gəlib, hadisə yerindən aparıb, özü də keçib qeydiyyatdan, sizin yazışma falan, mən niyə görə sizi sona saxladım? Bax, budur məsələ. Elə istəyirdim ki, bu mövzunu qoyaq. Niyə? Atamızın ölümünü biz pula mı dəyişəcəyik? Baxın, siz... Allah sənə ölənlərimizə, bütün şəhidlərimizə rəhmət eləsin, sizin də ölənlərinizə rəhmət eləsin. Amin, amin, cümləmizə. Düz söz var, düz söz, yəni Allah deməkdir. Bəli, düz bəli. Söz, düz söz, düzdür, düz düzdüyündə qalıbdır. Bəli, Əzizəğa müəllim, gözləyin, Mehriban xanım, buyurun. Mən sadəcə onu demək istəyirəm ki, ya hüquq olur, ya qeyri hüquq adət olur. Yəni siz bu pulu özünüz etiraf edirsiniz ki, yalvara-yalvara. Buradan da qalınıb, birinin tutundu. Yəni, söhbət ondan gedir ki, o zəfru pul istəməyiniz artıq sizin ədalət istəməyinizin qədara qoyur. Mərbə xanım, istəməyərdi, istəməyərdi. Gedib deyərdi ki, kənara dur, mən hüquqi tərəfin kimi görəcəm. Yəni, o artıq zəfru pul istəməyi, hüququ yox, ədaləti yox. Deyərdi, deyərdi, Əzizəğa bəy, xahiş edirəm, kənarda dayanın. Mən polisə müraciət edirəm və polis araşdıracaq. Axı, siz bunları etməmişsiniz. İndi gəlmişsiniz bu cür. Qız qardaş da, mən tanımıram. Yəqin ki, üçün tanımıram. Vallahi billahi tanımıram. Gələr, deyər, 4500 mi ver, qoy mən asınlar özüm bilərəm. Törətməmişəm, gedir asınlar məni. Əgər qanun imkan verirsə, ən ağır cəzanı, pulumu qaytar nə bilirsən? Pulumu qaytar. Onsuz da, sən bunu bağışlasan da buna hüküm çıxacaq, bağışlamasan da. Ay, sağ ol. O bir yüngülləşdirici aldı. Nəzərə alırlar. 4 ya 3-9. Onu açıb buraxmırlar ki. Bu ər-ərbət dalaşmayıb ki, bir şeylər desin, mən ərzəmi götürürəm, polis də desin, get. Ortada ölüm var. Amma adam da Allahla danışar da. Sən gəyib desin, atamın qalırsan, Allah olsun. Yenə onu tutacaqlar. Yəni, cəza... Ən azı islah işləri falan. Aydındır, amma təşəkkür Əzizəğa müəllim, minnətdarım qoşulmaq. Mən də sizə təşəkkür edirəm ki, həmişə haqqın tərəfində olmuşsunuz. Təşəkkür, təşəkkür Əzizəğa müəllim, təşəkkür. Minnətdarıq, baxın, Nəcməddin, inanın, yenə də deyirəm, mən niyə sona saxladım? Tək sizin simanızda biz ümumi danışmalıyıq bu mövzunu. Mənim də başıma gəldi. Yüngülvari bir qəzat öyrətdim, gördüm ki, adam istifadə edir. Ay, amildir və s. və ilə axır. Bax, istifadələr var. Bunları etməməliyik. İnanın, sizin danışığınızdan, sizin simanızdan, davranışınızdan bilinir ki, siz pul istəyirsiniz. İncimeyin mənim bu sözümlə. Mən heç kimi aşağılamıram, ümumi olaraq. Amma siz, gedin cəmaat 4500 tatmayıb, faizi ilə el sözü var, üzr istəyirəm. Qaytarın, deyin, indi həbs eləlsin. Tapıb verə biləcəksiniz mi o 7000-8000-i? Ya da əvvəldən istəməməliydiniz. Deyərdin ki, mənim atamın ölümüdür bu. Atamın ölmüdür, atamı öldürüb, o kimdir ki atamı öldürüb? Həbs olunsun. Öldürüb deyən dayı sənə qurban olub. Bilmədən ehtiyatsızlıqdan. Törədilən cinayətlər. Bir xanım deyək ki, zivər deyirlər də Bakıda. Palto asır, qışdır. Düşdü bir uşaq öldü. Ehtiyatsızlıqdan törədilən cinayətdir bu. Bəli, bəli. Doğuş zamanı ölür, müəyyən güzəşlər var. Amma mən məsləhət görərdim. Yəqin hər birimiz məsləhət görərdik ki, sülhün tərəfdarı olsunlar. Loğman müəllim. Çünki bundan sonra istəsəz də, istəməsəz də o adam onsuz da cəzasını alacaq. Hələ o adam bilsə ki, hələ indi müəllim də olsa nə olsun, hüquqi tərəfləri var da bunun. Tam bilsə ki, hələ onun yenə də cəza gözləyir. Valla heç indən beləsini də eləməz. Yox, mən dedim, Rəsmi, bu da biz söz oynatmırıq. Respublika baxır, təhsil haqqında qanunda, dövlət qulluğu haqqında təsnifatda var. Əgər cinayət törədib, hökum qüvvəyə minən müəllim necə gəlib mənim uşağıma dəstəyə bilər? Kurikulumdur. Amma indi burada ehtiyatsızlıqdır da, onu da nəzərə alaq. Aydındır, yenə də istənilən halda o müəllimin də, yenə də deyirəm, inanın Allaha da xoş getməsi üçün Allaha da. Siz və sizin kimilər bunu ya vaxtında bu cür edin, ya da etməyin. Adam xəstəxana qalmayıb, sizə indi kimsə öyrətib, necə yəni bibidir? Bibi təbii ki, qardaşına görə istəməyəcək onu öldürən adam, ehtiyatsızlıqdan da olsa öldürən adam onun şeyinə gəlsin, yasına gəlsin. Qatil, onun gözündə o cürdür. Amma bilməyəm, siz bilməyəlikdən bir ideya attınız ortaya, cəmiyyətə. Məsələn, Rusiyada belə halda sürücünü tutmurlar. Mən sənə təcrübə deyirəm. Mən yolumdan gedirəm, kimsə indi 5 litri spiç özü atacaq mənim qabağıma. Bir dənə rəy lazımdır orada, bir dənə. Sürücü bütün imkanlardan istifadə eləyib. Qarşısını ala bilməyib. O gedib kef eləcəkdir, rəhmətli gedəcəkdir torpağa. Qanun vericiliyə dəyişiklik olsa, daha inkişaf eləmiş ölkələrin hüquq sistemindən götürülsə, sizdən atacdan Allah qaynaq, mənim də daim vurub öldürüblər, onu demirəm. Ha, elə bir insan olmaz ki, o tayfasında kiminsə başına gəlməsin. Amma siz bir ideya verdiniz. Çox gözəl ideya verdiniz. Rusiya prinsip eləsinlər, Türkiyə. Qardaş, indi bizim qanun budur ki, sən yolundan gedirsən, bir negr
Amerika'dan gelir Hindistan'a. Kapottan düşse kapotuma sana tutmalıdırlar. Onlar dikkatle araştırılmalıydı. Ya bu, ben bunu görmemişim, görmeliydim. Tekerlerim keçerli. Nasıl? Lokma Məlim, bir məsələni qeyd eləyək, vaxtımız da çatsın. Ona uyğun və nöqtə qoyuram. İnanın hələ də o bəzi müstəntiqlərin problemi də, bu qanun problemi deyil. Bəzi müstəntiqlərin özbaşınalığıdır. Bu cür deyərdim. Deməli, keçidin yanında bir adam özünü atıb. Bakıda olmuş hadisədir. Maraqlanan bilə bilər. Hələ də o iş gedir. Atıb, gəlib, düşüb, sürücü getdiyi yerdə onun önünə. 110-luq yolda, aeroport yolunda. Saxlayıb, saxlaya bilməyib, vurub. İndi həmin sürücünü get-gələ salıblar ki, sən tormuzu vaxtında verməliydin. Bu da deyir, qardaş, mən gəlirəm, mən nə bilim ki, o göydən atacaq özü. Hətta 90 FM-də, inanın, Tural tez-tez də ona da çatıb o siqnal. Onu tez-tez deyir ki, hələ adam, o da deyir, adam hələ qalıb orada, burada, qarşı tərəf ona gedir, yəni, belə deyim, Nəcməddin kimi olan da oğlu var, gedir onu orada şikayət eləyir burada. Deyir, mən gəlirəm, sürürəm, 110-luq yoldur, 40 deyir, 50 deyir. Deyir, tormozun izi müstəntiq deməliydi, düşməliydi ora. Qardaş, bu necə düşsün axı ora? Dövlət, dövlət. Bayaq Mehriban xanım dedi ya. Təxminən ay sağ olun. Dedi ki, yetim yesirin anasıdır da indi. Əgər bugün dövlət piyadanın hüquqlarını çox qoruyursa, həddən ziyadə, düşünmür ki, sürücün əlverişli şəraitə qoyur. O tərəzinin çaşqasını. Mən də vətəndaşam, sən də. Sən də düz yolu adam kimi geç, mən də adam kimi sürüm. Sən 2 litri spirt açıb özatsan mənim qabağıma, mən gir türmələrdə sürməliyəm. Ona bizimki deyir qanun və inzibatı deyir. Səninki, amma Rusiyada o da cinayətdir, bu da cinayətdir. Xitam verirlər, çox gözəl dedin. Müstəntiqə eşidirsə deyirəm, bir addım atmalıdır. Yol texniki nəqliyyatdan sonra bir dənə şey verir, ekspert çəkilir. Sürücü istəsəydi bu halın qarşısını ala bilərdimi? Cavab gəlir, yox. O bütün tədbirləri görüb, lakin qaza qaçılmaz olub. Qapıdan açıb müəllimi buraxıb üzr istəyirlər, hələ bir kompensasiya da verirlər ki, bağışla sən 2-3 ay, indi dartışdırmışıq ora-bura, yaxşı mənada. Ya, belə olmalıdır. Qarşı söhbət nazikim, mənim sənin atamdan getməyəm. Ona görə də avtomobillərdə registrin olması vacibdir, inanın, alın. Çox rahatdır, ucuz qiymətə də düşüb, amma mənim hələ özümün yoxudur. Sübut kimin, sübut kimin qəbul edilir prokurorluqda? İnanın, heç neçəyədir, 90 manata arxa, qabaq, ön, hər biri. Çünki mənim də başıma gəlib dediyim ki, qəfil çıxıblar yola və son anda nəsə xilas olmuşam, bu ayrı məsələ. İndi o yetim atası ölmüş, anası ölmüş, keçiddən özünü atıb kimsə ora, o da deyirlər indi ona ki, niyə torumuzu əyləcək, nə bilmək. Ayonun içində bu nətər deyir ki, yavaş gəlirdim. Necə yavaş gəlirdir? Ayonun içində 30-40 olmalıdır su. Bu atmışdır, yaşayış yeri atmışdır. Qardaşım, orada Mehriban xanım nə bilir, uzda müstəntiq var, metri götürüb, ölçüb. İndi biz ona nə qiymət verəyim? Mən olmuşam, ölçmüzər oranı. Neçə ilə gəlb bilirsiniz? Yaşayış yerində atmışdır, Mehriban xanımı da biz. Rəsmi orqanlara inanmalıyıq da biz. Amma müəllimin də düşünmürəm ki, 100 ilə küsürəcəyik də orada. İndi müəllim adamdır, deyilmi Mehriban xanım? Orada deyəsən qeyd elədi ki, maşın var idi, maşının arxasından keçdi. Yox, indi biz istintak aparmırıq, amma mən sizə bir söz deyim, sən mi deyim? Bu məsələdə siz artıq pis çıxmazsan, artıq özünüzü satıbsınız da, belə deyək. Etmişsiniz, deyə Nəcməddin bunu etmişsiniz, gecdə. Yəni, artıq bu məsələləri müzakirə eləmək etik deyil. Qan alı verir. Etik deyil və siz heç də dəstək ala bilməyəcəksiniz, ona görə ki, ya əvvəldən bu məsələdə... Danışığa getməməliydiniz, tələb qoymamalıydınız, pul istəməməliydiniz, ədaləti istəməliydiniz. Ya da ki, çətininiz var idisə, o adam gəlibsə, kömək edibsə, oturub bir yerdə danışıb bu məsələyə qalmayıb. Yox, yox, bir söz deyirəm. Loğma müəllim, vaxtımız azdır. Baxın, bir misal da mənə çəkib. Bunu tam səmimiyyətinlə və daimi tamaşaçılar bilir. Bəzən gedir bir xəbərsizdə, problemdir, yol problemi, su və s. Dəfələrlə mən məmurların, bəzi məmurların rüşvət görüntüsünü təqdim etmişəm. Hətta onlar olmaz rüşvət yazanda, amir rüşvət yazanda çıxır YouTube-da. İnanın, bəzən də gedirsən, şikayətçi özü nəsə təklif eləmək istəyir. Heç vaxt üstündən xət çəkmişəm, hər zaman. Niyə? Hər birinci rüşvət olmaz. Bunu Allah şahid edir, etmirəm. Bunu da Allah şahid edir. İkincisi də ki, bax, mən o addımı atsam, sabah onun məsələsi həll olmayacaq. Həm oturub durub mənə qarış edəcək. Həm gələcək qapının ağzına ki, bəs sənə pul verdim. Buna baxmayın da, bu adam budur. Ay, sağ ol, heç buna baxmayın. Bu adam o qədər çəkilişlərdə eləmişəm, gəlib biri zəng eləsin, deysin ki, bax, günü sabah ki, gəldi, bizdən pul götürdü. Niyə? Yenə də deyirəm, başlıca isə başı qaxın sözü var ya bizdə.
O cür deyirlər də. Allah açıq, gələcək bura şirkətin önünə və yaxud da gedib birinin yanında oturacaq, deyəcək ki, buna da 400 manat pul verdim, yolumuzu heç çəkdik, təmir eləmədim. Və yaxud da hansısa bələdiyə, deyəcək, amildir də, vermişəm 200-300 manatını, amma heç vaxt bələdiyə qapısı döymürəm. Yəni, sözüm ondadır ki, tərifləmirəm, amma özümü. Artıq Mehriban xanım çox gözəl dedi, o addımı atmışsınız. İndi imkan verin, qoyun adam geçsin, məzardaşını da götürsün. Özüm qoymuşam, heç ayrıca keyif. Onda ehtiyac yoxdursa, elədiyin eləyib. Atanın rahat yatması üçün haqqın yanında ol. Bu qədər. Salamat qalın, bir də sizinlə yeni ildə görüşəcəyik. Salamat qalın.